Sayğılı həmvətənlər, salam, hər vaxtınız xeyir olsun. Canlı verilişimiz efirdədir. Bu günləri biz Bakı studiyosundan Sayın İlqar bəy Altayla, siyasi şərhçi, söhbət edəcəyik İranda və eləcə də bölgədə baş verən olaylarla bağlı. Amma mən öncə istərdim ki, bir neçə kəlmə traktor haqqında söhbət eləyək. Çox təəssüflər olsun ki, son, yəni traktorun oyununda kimimizsi sərt seçmə iləndir və televiziyon vasitəsi ilə dəfələrlə elan etmişdik ki, bu traktor üçün çox-çox önəmli, çox mühüm yəni oyundur. Eləcə də şəhərdar üçün və buna görə idi. Yəni cədvəldə bir qədər durumlar demək olar dəyişdi. Traktor qəhrəmanlıq şansını əldən verdi. Əlbəttə, yəni ola bilər, yenə də hələlik ki, bir son oyun var, eləyə bilər qəhrəman ola, amma artıq çoxlu şərtlər var. Məsələ, Sipahan Messi sərt seçməyə uduzmalıdır və traktor 4 qol mələvana vurmalıdır. Yəni, bu şərtlə traktor eləyə bilər qəhrəman ola, bu da ki, ammalardır və bir qədər mümkünsüzdür, məyər yəni, möcüzə filan baş verə. Çox təəssüflər olsun, şəhərdarı isə bu qədər, yəni, dedik şəhərdarı tərəfdarlarına, traktor tərəfdarlarına ki, şəhərdarını tək qoymayın, stadiona getmək lazımdır, yardım eləmək lazımdır və ona görə də artıq liqadan xaric oldu, birinci dəstəyə yəni, düşdü ki, bu da yaxşı bir xəbər deyil təbii ki, bizim soydaşlarımız üçün. Və mən deyə bilərəm ki, şəhərdarının, yəni liqadan xaric olunmasında əsasən azarkeşlər rol oynadı. Yəni, o stadiuma getməyən soydaşlarımız, həmvətənlərimiz ki, Fəcr Sipasının qabağında eləyə bilərdi. Yəni, orada ən azından bir 60-70 min tərəfdar toplaşa bilərdi, gedə bilərdi, yardım edə bilərdi və beləliklə də oyunu qələbə ilə başa vurardı və liqada qalmaq yəni, şansını qazanardı. Amma hər halda bunlar keçmişdə qaldı. Şəhərdar üçün də keçmiş olsun. Yəni, artıq nəhayət bu tim xaric oldu. Və indi liqadan demək olar ki, bir oyun qalır. Cümə günü timlərin yəni, əksəriyyəti demək olar ki, hamısı oyun oynayacaq. Burada yenə də traktor üçün mühüm oyundur. Çünki traktor ən azından ikinci yeri qoruyub saxlamaq üçün, yəni mübarizə aparmalıdır və mələvanı məqlub etməyə məhkumdur. Əks təqdirdə, yəni həman ikinci yeri də itirir və üçüncü yerə düşmək məcburiyyətində olacaq. Çünki istiqlal, hər halda istiqlalın da düzdə oyunu o qədər də rahat olmayacaq. Amma keçən oyunu Abadanla, Nəftə Abadanla oyunu 2-1 hesabı ilə qalib gəldi və xallarını bərabərləşdirdi. Yəni, həm istiqlalın, həm də traktorun 63 xalı var. Buna görə də qol, yəni təfazülü ilə, fərqi ilə hal-hazırda traktor ikinci yerdə görünür. Ki, mələvandan çox-çox asılıdır, yəni mələvanın oyunundan. Yəni, traktor əgər bu oyunu bərabərliyə qalsa və yaxud udussa, hər halda istər-istəməz avtomatik olaraq ikinci yeri əldən verir, çünki o biri tərəfdən o qədər inandırıcı görünmür ki, istiqlal, yəni 3 xalı qazanmıyor. İstiqlal bütün gücü ilə çalışacaq ki, o da 3 xalı qazansın. Messi sərt seçmək isə Sipahanla yəni, oyun oynayacaq. Necə ki, inatkarlıq elədilər, dirəndilər traktorun qarşısında və 11 nəfərlik yəni bir müdafiə sistemi yaratdılar. İcazə vermədilər ki, traktor onların qapısını aça bilsin, yəni topla. Ona görə Sipahanın qabağında da, yəni bu ehtimallar ola bilər. Amma hər halda real görünmür. Yəni Sipahan əgər bugünə qədər rəqiblərinin əksəriyyətini məqlub edibsə, cədvəldən xaric olan bir timi, yəni dəstə birə düşən bir timi rahatçasına yəni, məqlub edəcək. Bu traktordur ki, bəzən Əndarabadı yəni, oyunları var. Eləyə bilər yəni, bu tipli yəni, timlərin qarşısında, o cür yəni, müdafiə sisteminə keçən timlərin qarşısında təbii, yəni onlara məxsus bir tərkiblərlə meydana girmək olar, daxil olmaq olar ki, biz keçən həftələrdə bu vaxtda çox geniş və ətraflı demişdik, danışmışdıq. Amma hər halda oyundur, necə deyərlər, yer hamar, top girdə. Olur yəni, bəzən ən güclü timlər belə yəni, məqlub olmaq məcburiyyətində qalır. Amma bu
amator timlər üçündür. Yəni heyfiyyə timlər, peşəkar timlər o cür fürsətləri əldən verməz. Yəni qəhrəmanlığın bu qədər bir il, yəni əziyyət çəkilə, zəhmət çəkilə və qəhrəmanlığın bir addımında gələ məğlub ola. Çünki mən keçən həftədə verilişimin birində buna toxunmuşdum ki, yəni Zobahən İsfahanın qarşısında prinsiplərlə meydana çıxacaq. Ona görə də belə də oldu və biz gördük ki, onlar da yəni 0-0 bərabərliyə yəni qaldılar. Traktor üçün çox yəni gözəl bir fürsət idi. Bu fürsəti təəssüflə əldən verdi. Amma hər halda biz bunu düşünməli ki, Traktor hal-hazırda demək olar Asiya səhmiyyəsini qazanıb. Traktor Asiyada yəni oynamaq ehtimalı var. Əlbəttə süni məsələlər ortalığa salıblar. Güya ki, bilet problemləri var filan və bu vasitə ilə FIFA yəni qəbul eləyə etməyə bilər Traktoru. Bunlar yəni bu texniki məsələlərdir ki, başqa özü həll etməlidir ki, bu bəhanəni fürsəti yəni verməməlidir ki, Traktorun yerinə ayrı bir yəni timi göndərələr Asiya səhmiyyəsini. Yəni orada Asiyada oyun oynasın. Hər halda bu bir fürsət idi əldən qaçıb, yəni ən azından yəni 99% əldən yəni gedib. 1% fürsət imkan var, o da dediyimiz kimi yəni bir möcüzə baş versin ki, Traktor qəhrəman olsun. Ümid edirik ki, cümə günü stadion yəni ağzına qədər dolacaq. Mələbanın qarşısında Traktor timi təşviq ediləcək. Eyni zamanda milli şüarlarımız da orada səslənəcək. Çünki biz həm də Urmiya gölünün müdafiəsi ilə bağlı mitinqlər ərəfəsindəyik ki, Urmiyada elan olunub və bəlgələr yayılır, reklamlar gedir, hər bir tərəfdə bəyanatlar yayılmaqdadır və bu məsələdə gündəmdə olacaq. Onunla bərabər hər halda Traktorun Mələban qarşısında qazanması çox-çox önəmlidir, mühümdür. Mələban da elə sıradan bir tim deyil, təbii ki. O da hər halda 39 xalla özünü 1-ci liqada saxlaya bildi ki, yəqin ki, hər halda Traktorun da qarşısında çalışacaq. Yəni, yaxşı oynasın, xallarını bir qədər, yəni çoxaltsın. Nəzərə alaq ki, Traktor Ənzəlidə məğlub edib. Yəni, Mələvan timini biz ümid edirik ki, Səhənd stadionunda da beləliklə 10 minlərlə bizim azarkeşlərin qarşısında eləyə biləcək ki, yenidən Mələvanı məğlub edib və ikinci tim kimi cədvəldə qala. Ümid edirik. Mən istərdim, eyni zamanda bu günləri Ordu 5 ayının 19-udur. Bu gün Azərbaycan tarixində çox mühüm, yəni Güney Azərbaycan tarixində mühüm yəni olaylardan biridir, tarixlərdən biridir. Öyrənci günüdür. 1300, yəni İcri qəməri tarixi ilə 1374-cü ildə demək olar ki, Azərbaycanın bütün danışqahlarında o cümlədən Təbriz ki, əsasən yəni Təbrizdən başlandı. Urmiya və digər yəni şəhərlərdə ki, Ordu 5 ayının 19-una təsadüf edir, Azərbaycan öyrənciləri ayağa qalxdı və irqçı, İranın apardığı irqçı siyasətə yox dedi. O ərəfədə idi ki, təbii ki, Səda Simanın hazırladığı bir porseş pasux var idi ki, suallar qoymuşdular orada İran millətinə xitabən ki, Azərbaycanlarla, məsələn, ailə qura bilərsiniz, Azərbaycanlarla bir yerdə yaşaya bilərsiniz, qonşuluq edə bilərsiniz. Nə bilim, Azərbaycanlarla bir danışqahda, bir məktəbdə oxuya bilərsiniz və s. Yəni, bu tipli bir sual-cavablar idi ki, yaymışdılar İranın hər bir yerində ki, əslində bu irqçı bir siyasət idi. Yəni, Azərbaycan millətinin təhqiri idi, orada təhqir edici suallar da təbii ki, çox idi. Və buna etiraz olaraq 19, yəni Ordu 5-də 1374-cü ildə bir tələbə qiyamı oldu. Tələbələr ayağa qalxdılar, hətta itki də verdilər bu qalxınmada. Amma eyni zamanda bir tarix yazdılar. Yəni Azərbaycan tarixində Fars şovinistlərinə, faşistlərinə qarşı yeni bir səhifə açdılar və ondan sonra Azərbaycandakı bu milli hərəkat da get-gedə güclənməyə yəni başladı. Təbii ki, təkcə elə 19 Ordu 5 məsələsi ilə bitmədi. O öyrəncilər
çoxlu Azərbaycanın problemi ilə bağlı yazılar dərc etməyə başladılar. Müxtəlif nəşrlər, jurnallar, qəzetlər nəşr olundu. Azərbaycan məsələsi tamamilə demək olar gündəmdə idi. Öz ana dillərində bu dərciləri çap eləyib və millət arasında yayırdılar. Nəhayət ki, 85-ci il, yəni Xordad qiyamının da mən deyə bilərdim ki, tərrahı, yəni həmin öyrəncilər idi. Yəni bunlar memarı, bunlar idilər və öyrəncilər İran qəzetində çap olunmuş məşhur karikatur, yəni olaylarında eləyə bildilər ki, bütün Azərbaycan öyrənciləri və eləcə də digər, yəni o sinfi təbəqələri, şagirdlər olsun, bazarlar olsun, kəsəb adamları olsun, nə bilim, kənd təsərrüfat adamları olsun, adicə, yəni insanlar, cavan, qoca, hamısını cəlb eləyə bildilər və milyonluq bir miting Azərbaycanın hər yerində, bütün şəhərlərində Azərbaycanı ayağa qaldırdılar və beləliklə də bu ilk demək olar ki, ən böyük 33 il, 34 il Molla hakimiyyəti rejimində bir yumruq idi ki, bu faşistlərin ağzından vurdular. Xəbərdarlıq etdilər ki, Azərbaycan məsələsində hər hansı bir güzəşt yoxdur. Azərbaycan xalqını təhqir etmək olmaz və buna görə də hətta İranın, yəni parlamentinde, Milli Məclisində o zamanki Daxili İşlər Nazirliyi istizah olundu. Yəni çoxlu insanlar sorğu-sual altına getdi. Əmniyyət Şurası məsələyə qarışdı və nəhayət 5-6 gün yəni sürən bu böyük miting, təzahürat əslində böyük ki, qiyam bir neçə şəhidlə, şəhid verməklə, yəni Azərbaycan bunu yatırtdılar və bunun davamına icazə vermədilər. Burada öyrəncilərin çox böyük təbii ki, rolları var idi. Çünki elə o dövrdə də əsasən yaralanan, şəhid olan, tutulanlar bu günlərdə yəni əksəriyyət zindanda olan öyrəncilərdir. Öyrənci hər zaman, həmişə İran adlanan ölkədə, o mühitdəki siyasi ictimai durumda çox böyük rolu var. Necə ki, vaxtilə Amerikada, Fransada, Avropanın bir çox ölkələrində öyrəncilər çox böyük, yəni dəyişikliklərdə rolları olub. Eləcə də bu adət ənənə İranda da davam edir və İranda biz diqqət eləsək, bütün dəyişikliklərdə, bütün inqilablarda başda gedən, yəni ən sinəsini hətta güllə qabağına sipər edən öyrəncilərdir. Bu bir tarixdir ki, Azərbaycanda da, Güney Azərbaycanda da təbii ki, bu belədir və 19 Ordubehişt, yəni bugünkü gün olayı da bunun bariz nümunəsidir ki, onun nəticəsində milyonlarla, yəni insanlarımız qiyam elədilər və rejimə qarşı böyük bir xəbərdarlıq etdilər. Amma bu günləri çox təəssüflər olsun, bir qədər, yəni öyrənci fəaliyyətlərini məhdudlaşdırıblar. Ona görə ki, Əmniyyət Şurası, İttilaat məmurları bu məsələni ciddi bir şəkildə təqib etdilər. Ən fəal, yəni öyrənciləri neytrallaşdırdılar. Demək olar ki, bəlkə də hər bir öyrənciyə bir adam məmur qoydular. Onların bütün fəaliyyətlərini nəzarətə aldılar. Onların bütün kompüterlərini, internet fəaliyyətlərini, yazı pozularının hamısını nəzarətə aldılar, kontrol etdilər, həbs elədilər. Bir çoxlarını cəza verdilər, bir çoxlarını təhqir etdilər, bir çoxlarını təhdidlər alıb buraxıblar. Əgər yəni bir daha onlar bu məsələlərə qoşularsa, yəni ölümlə hədələyiblər. Yəni bütün imkanlarından bunlar istifadə etdilər və öyrənciləri, xüsusən də Azərbaycanda kiçik üçün, İran üçün daha çox önəmli idi və təhlükəli idi. Eləyə bildilər ki, bunların qarşısını ala bilsinlər. Hətta xatirinizdə olsa, Bəz qalasına yürüşün təşkilatçıları da həmin bu öyrəncilər idi. Yəni bunlar başlatdılar. O zaman Azərbaycanın çox önəmli şəxsiyyətlərindən olan doktor, tarixçi doktor Zehdabi elə bu öyrənciləri yığdı başına və 20-30 nəfərlə belə bir yürüşün təməlini qoydu. O da uzun zamandan sonra demək olar ki, bir yüz minlərlə, yəni bir yürüşə çevrildi ki, nəhayət ki, rejim eləyə bildi. Bunları da daxilimizdə olan bir sıra satqın şəxslərin vasitəsilə ki, iki yerə böldülər, parçaladılar oradakı yürüşləri. Mənəm mənəmlik elədilər ki, insanlar o dedi mənim arxamdadır, bu dedi əksəriyyəti mənim arxamdadır və
parçalanmanın toxumunu elə ixtilatın özəli ilə səbtdilər və nəhayət ki, parçalayandan sonra yürüşün də qarşısını eləyə bildilər, alsınlar. Bu da, yəni, bu olayda, bu hərəkətdə öyrənci tarixində özünə yer açıb. Yəni, bir sözlə, Azərbaycan öyrənciləri öncüldür bütün olaylarda, hərəkətlərdə. Sadəcə bu son, yəni illər dediyimiz və ya izah etdiyim səbəblərdən dolayı öyrəncilərin fəaliyyəti azalıb ki, onların da əlbəttə, onları da müxtəlif yerə parçaladılar, müxtəlif adlarla bir hissəsini özlərinə, yəni az qismi də olsa mozdur elədilər, Günastivin üzünə, üzərinə bunları tulladılar, gündə bir bəyanatlar verdilər. Amma əksəriyyət ki, millətin demək olar ki, qaymağıdır və bu hərəkatın başında gedənlərdir. Bunlar hələlik əgər susublarsa da bu müvəqqətidir və biz əminik ki, vaxt gələcək, zaman gələcək əksəriyyəti, yəni çoxunluğu millətimizin yanında təşkil verən Azərbaycan öyrənciləri Azərbaycanın məsələlərinə yenidən yəni nəzarət edib və millətin əyağa qalxmasında böyük rol oynayacaqlar və bunun üçün əsas səbəb də var ki, bu günlər ən mühüm səbəblərdən biri də Urmu Gölünün qurumasıdır ki, Urmu Gölünün quruması ilə bağlı öyrəncilər əgər təşəbbüs göstərməsə danışqahlarda və digər yəni yerlərdə, elmi ocaqlarda bu məsələni ciddi bir şəkildə müzakirəyə çıxarıb və qərarlar verməsələr, təbii ki, çətin ki, yəni Güney Azərbaycanda Urmu Gölünün müdafiəsi ilə bağlı yenidən bir təkan filan olsun. Çünki bu cür ki, görünür, öyrəncilərin çox, yəni Azərbaycan ümumiyyətlə öyrəncilərə ciddi ehtiyacı var və öyrəncilər baxmayaraq ki, danışqahlarda nəzarət altında, yəni xəfəqan altında onlar fəaliyyət göstərirlər. Amma yenə də şücaət göstərib, bütün imkanlarını səfərbər edib, milləti ayağa qaldırmaqda, bütün öyrənciləri, danışçıları ayağa qaldırmaqda yenə də onların ən mühüm rolu ola bilər. Biz bir daha təbrik edirik bütün öyrənciləri, Günastivi adına və millətimiz adına ki, Azərbaycan üçün çox böyük bir tarix bunlar yazıblar və bundan sonra da təbii ki, yazacaqlar. Şəhid olanlara bu yolda rəhmət diləyirik və eləcə də qalanlara isə yenidən, yəni Azərbaycan uğrunda mübarizəyə dönüb, yəni daha doğrusu mübarizənin içində vardılar. Yəni bu belə çıxmasın ki, biz demiş olaq ki, öyrənci hərəkatı tamamilə pasivdir. Xeyr, öyrənci hərəkatı aktivdir, öz işini görür. Sadəcə sərt nəzarət altında olduğundan biz bunu lazımi səviyyədə, yəni bunu biz hiss edə bilmirik. O mənada ki, ümid edirik ki, tezliklə aktivləşib və milli siyasi səhniyə qədəm qoyacaqlar. Mühüm bugün, mühüm yəni olaylardan, hadisələrdən biri də Şuşanın işğalıdır ki, bu illər 20 il Şuşanın işğalından keçir. Erməni işğalçıları Azərbaycanın ən gözəl yəni yerlərindən biri olan Qarabağın paytaxtı sayılan Şuşa şəhərini ki, elə Qarabağın özündə də ən uca yerdə yerləşən bir şəhərdir. İşğal ediblər bugünkü gün və ki, bu da təbii ki, İranın yardımı ilə işğal olunub. O zaman Azərbaycanın rəsmilərini və eləcə də Ermənistandan olan rəsmiləri Tehrana dəvət edib, güya ki, bunlar sülh bağlamaq istəyirlər, müharibəni dayandırmaq istəyirlər. Bu ad altında çox təəssüflər olsun ki, orada müzakirə gedə-gedə, gecə ilə, yəni Şuşanı işğal etdilər. Siz təsəvvür edin ki, bir ölkəyə deyəsən ki, sülh ilə bağlı söhbət aparılır. Təbii ki, onun istər-istəməz, hər halda o dövrki, o dövrü yəni biz nəzərə alsaq, ki, bir qədər ordu yox idi, stabillik yox idi, nizam-intizam yox idi. Yəni, onu biz nəzərə alsaq, təbii ki, yəni bu söhbətlərdə, bu müzakirələrdə çox böyük rol oynadı Şuşanın işğalı. Və nəhayət nəticə etibarilə Şuşa 20 il bundan öncə işğal olundu. İndi siz təsəvvür edin, işğal olunmuş yəni bu şəhərdə ki, əsasən ermənilər yerləşib orada. Orada doğulan bir Şuşalının, bir erməni uşağının 20 yaşı var. Yəni əskərliklərini artıq gedib bitiriblər, qurtarıblar. Amma oradan didərgin düşən Azərbaycanlı həman uşaqlar ki, gəliblər, ayrı-ayrı düşərgələrdə doğulublar. Təhsil yox, düzgün qida yox, nə bilim, düzgün nəzarət yox, filan. Yəni, belə
20 yaşında olan Şuşalı da var. Azərbaycanın müxtəlif bölgəsində anası atalı Şuşalı, amma məcburiyyət qarşısında bunlar təbii ki, bunların da 20 yaşları var. Təbii ki, bunlar nə Şuşa yadına düşər, nə belə bir hissiyatları ola bilər Şuşa ilə bağlı. Amma Şuşada doğulan, orada erməni uşaqları təbii ki, orada yaşadığı, doğulduğu torpaqdır, onun təəssübünü də çəkər və lazım olarsa, onun uğrunda yəni canını da fəda edər. Fərqlər bunlardan ibarətdir. Yəni, bu təəssüf edicidir. Bunun, yəni, təbii ki, bu işğalın başında, bu faciənin başındakı Azərbaycan üçün böyük bir faciədir. Rusdur, Farsdır və eləcə də erməni. Üç ölkənin çox böyük rolu var. Amma bütün bunlara baxmayaraq, Azərbaycanın müttəfiqləri bugünə qədər 20 ildir təəssüflər olsun ki, buna sadəcə tamaşa edir, nəzarət edir. Və ara sıra təhdidlərlə, ara sıra populistik çıxışlarla, bəyanatlarla, filanla bu məsələyə 20 ildir don geydiriblər. Və Şuşanın azad olunması ilə bağlı ciddi bir addımlar atılmayıb. Yəni, budur acınacaqlı bir durum, acınacaqlı vəziyyət. Yəni, Azərbaycan xalqı əslində təhqir edilib, təhqir olunub, təcavüzə məruz qalıb. Orada o qədər yəni, gəlinlər, qızlara təcavüz olunub. Orada nə qədər insan qətlə yetirilib, indi mən bu verilişimizin mövzusu döyür, yəni bunları bütün detalları ilə elan edək. 20 ildir, yəni deyilib, hər kəs bilir ki, orada nə qədər yer dağılıb, ev dağılıb, nə qədər muzey dağılıb, nə qədər sərvət talan olub, nə qədər insan, uşaq, qadın, qoca həlak olub. Hamısı, yəni 20 ildir bu televiziyon, yəni deyilir və bu televiziyon vasitəsilə deyilə açılan gündən, yəni 8 ildir biz bu haqda söhbət edirik və danışırıq, bəlkə deyə bilərəm ki, Azərbaycan tarixində ən çox bu Qarabağla bağlı Günas TV-dir ki, veriliş eləyib, söhbət eləyib, video kadrlar yəni ekranda göstərib və s. Maşallah, Azərbaycanın özündə az kanal yoxdur. Amma elə hər bir gündə, bir gün sadəcə formal bir şəkildə xəbərdə filan da yer verirlər, bir tədbir göstərirlər, onunla da unudulur, yaddan çıxır, gedir və qalır bir də o birilə. Ki, hər il, yəni il dönümünü qeyd edirlər. Bununla nə Şuşa işqaldan azad olar, nə Qarabağ ümumiyyətlə işqaldan azad olar. İşqaldan azad olunmanın çoxlu yolları var və onun elə yollarından biri də bugünkü hakimiyyətin məsələyə çox ciddi yanaşmasıdır. Bugünkü hakimiyyət Qarabağ məsələsinə qeyri-ciddi yanaşır. Qeyri-ciddi ona görə ki, siz təsəvvür eləyin ki, Ermənistan işqalçı bir qüvvə kimi Azərbaycan torpaqlarını işqal edib və bu məsələyə vasitəçilik eləyən Fransadır və yaxud Rusiyadır ki, Rusiyanın köməyi ilə işqal olunub həmin bu Şuşa və digər ərazilər. Yəni, belə bir vəziyyətdə, belə bir durumda Azərbaycan eləyə bilməz. Nə Qarabağı azad eləsin, nə də ki, bu haqda hər hansı bir ciddi addımlar ata bilsin. Ona görə də ciddi hakimiyyəti qərar verməlidir və torpaqları işğal etməlidir. Artıq 20 ildir. 20 il çox uzun bir zamandır. Əgər bir az da təbii ki, bu davam eləsə, artıq yəni, elə bir qətnamələr, qərarlar çıxacaq ki, ümumiyyətlə Azərbaycanın Qarabağla bağlı hər hansı bir iddiası yersiz və imkansız sayılacaq. Bu qərarlarında yəni gözləmək mümkündür. Hər halda orada bugünkü Şuşada rəhmət olanlara, yəni rəhmətə gedənlərə Allah rəhmət eləsin və yəni bu biz dövlət deyilik. Əlimizdə silah yox, sursat yox, imkan yox. Sadəcə bu işi dövlət yəni görə bilər. Azərbaycan müstəqil bir dövlətdir. Nisbət 20 il bundan öncəyə hərbi gücü də var, texnikası da var, imkanı da var. Eləyə bilər, istədiyi zaman eləyə bilər bu məsələyə müdaxilə eləsin. Bunların yeganə bəhanəsi ki, bir iddədə düşüblər ortalığa və bunu tez-tez təbliğ eləyirlər ki, bizi, yəni Rusiyanı bizim üstümüzə qaldırmayın, ki, necə Gürcistan işqal elədi, bizi də işqal elər filan. Bu, yanlış bir məntiqlə, yəni bunlar bu məsələni yubadırlar, gecikdirirlər. Halbuki, yəni Gürcistanın yanında o qədər də yəni Türkiyə kimi bir dövləti, müttəfiq dövləti yox idi. Azərbaycan yanında hər halda güclü bir Türkiyə dövləti var. Ona görə də Rusiya o elə də deyil, o sadəlicə. Gələ məsələ Türkiyə baxa, otura baxa, Rusiya gələ Azərbaycanı işğal eləyə. Yəni bu da bir qədər hər halda real görünmür. O baxımdan əgər Azərbaycan səfərbərlik edib və öz imkanlarını cəmləyib, hücum eləsə, torpaqlarını azad eləsə, eləyə bilər. Bunu eləyə bilər.
Sadəcə hələlik ağalar yəni əmr verir ki, bu iş olmamalıdır. Güya ki, sülh yolu ilə 100 ildə qalsa bu sülh yolundan həll olası deyil. Təbii ki, bu istiqamətdə biz Sayın İlqar bəyin də fikirlərini bu axşam öyrənəcəyik. Və mən istədim sadəcə bu iki məsələyə qismən də olmuş olsa bir toxunaq. Əziz həmvətənlər, bugünkü bizim verilişimizin qonağı var. Bakı stüdyosundan Sayın İlqar bəy Altay. İlqar bəy, sizi çox xoş gördük və təşəkkür edirik. Bir daha dəvətimizi qəbul elədiniz və sizin zamanınızdan da mən bir qədər istifadə etdim. Mümkün olsa mən istərdim, yəni bugün bir neçə mövzulara biz toxunacağıq, regionda baş verən olaylar və hadisələr. Amma hər halda Şuşanın işğalı da çox mühüm müdür, 20 il yəni işğaldan keçir. Siz nə düşünürsünüz, yəni Azərbaycan bu haqda nə düşünür Şuşanın və digər işğal olunmuş torpaqların azad olunması ilə bağlı? Hansı addımlar ata bilər, hansı imkanlara malikdir, bunu eləyə bilər, yoxsa eləyə bilməz? Yəni biz hər halda bu reallıqları görmək lazımdır. Buyurun və sözü sizə verirəm. Xoş gördük, hər vaxtınız xeyir olsun. Mən bütün Günas TV tamaşaçılarını bu ekrandan salamlayıram. Hörmətli Cavad bəy, mən çox təşəkkür edirəm sizə ki, bugünkü verilişi siz Şuşanın işğalı ilə bağlı məsələ ilə əlaqədar başladınız. Bu məsələni ortaya gətirdiniz. Bir sıra xatırlamalar verdiniz. Doğrudan da Şuşa bizim hal-hazırda Dağlıq Qarabağ adlı bir yaramızın zirvəsidir, ürəyidir. Şuşa həm də demək olar ki, Azərbaycanın ürəyidir. Şuşa həm də Azərbaycanın mədəni mərkəzi olubdur. Şuşa ona görə bu şəhər bizə böyük qədim incəsənət abidələri veribdir. Bizə incəsənət xadimləri veribdir. Bizim demək olar ki, milli mədəni mərkəzimizin mərkəm bizim rolunu oynayıbdır indiyə kimi. Və siz bayaq dediniz ki, orada ki Şuşada ermənilər, hansısa erməni, mən ona diqqət verdim. Bugün o erməninin 20 yaşı. Mən sizə deyim, Cavad bəy, heç mən də özüm də Şuşada bir neçə ay 1991-ci ildə orada istintaq qrupası yaranmışdı. Hələ ki, ora Azərbaycanın əlində idi. Orada mən istintaq qrupasında o ermənilərin törətdikləri cinayətləri aydınlaşdırmaq üçün mən də ora bir ekspert kriminalist kimi cəlb olunmuşdum. Bizim orada bir qrup var idi. Qrupun rəhbəri mərhum Şükür Rızayev var idi, prokuror, Bakı prokuroru oldu sonra. Biz orada həmin o qrupda fəaliyyət göstərdik. Bütün Qarabağ ərazisinə imkan verilən qədər biz orada bəzi cinayətləri araşdırmağa çalışırdıq. Və orada mən o Şuşanın özündə, indi düzdür, Dağlıq Qarabağ ərazisində ermənilər yaşayırdı da, nisbətən də doğrudan da indi bunu açıq demək lazımdır, çox hissəsi də ermənilər yaşayırdı. Amma orada elə bölgələr, Dağlıq Qarabağın özündə elə qəsəbələr, elə şəhərlər var ki, məsələn Xocalı kimi, məsələn Şuşa şəhəri kimi, orada demək olar ki, erməni yaşamırdı. Ora sırf Azərbaycan millətinin, türk millətinin yaşadığı bir bölgə idi. Qədim Şuşa torpağı əsl təmiz Azərbaycan torpağı olubdur. Şuşanın qaldı ki, əldən verilməsi əlbəttə Şuşanın elə getməsi ilə demək olar ki, biz Qarabağı, Dağlıq Qarabağı itirdik. Ümumiyyətlə Qarabağı itirdik. Həmin o 92-ci ilin may ayındaydı. Yəni, çox böyük Bakıda o Şuşanın əldən getməsi nə cür əldən getdisə, indi yəni olur bir ölkənin daxilində, bu böyük bir ölkə də deyil. Məsələn, ölkə daxilində hansısa onun bir rayonunda, bir bölgəsində düşmən hücum eləyir, işğal eləyir. O işğalın demək, biz bunu hiss etməliyik, biz bunu görməliydik. Yəni, Şuşanın alınması birdən-birə qəflətən bir səhər yuxudan ayıldıq. Bakı şəhərində, Azərbaycanın mərkəzində, paytaxtında məlum oldu ki, gecə ilə ermənilər gəlib Şuşanı alıb. Yəni, bu da o vaxtki səriştəsizliyin
O vaxtki dövlət orqanlarının, yəni dövlət quruculuğunun tam başa çatmamasının bu nəticəsidir? Yəni dövlət rəhbərliyinin, ordu rəhbərliyinin mi? Ümumiyyətlə, yəni mən onu demək istəyirəm ki, belə bir Azərbaycanın mədəni paytaxtı, mədəni mərkəzi ələ keçibdir. Yəni biz onu bu prosesin özünü şahidi olmamışıq, hiss etməmişik, eşitməmişik. Yəni belə səhvlər oldu. Bu o vaxtdan da bəri orada çox böyük itkilərimiz oldu. 1800-ə qədər yaralımız oldu. Hardasa bir 480-500 nəfərə qədər həlak olanımız oldu. Bir 600 nəfərdən də çox itkin düşənimiz olub. Onun da yəqin ki çox hissəsi əsir düşübdür ermənilərə. Yəni belə bir məğlubiyyət yaşandı bizdə, itki yaşandı. İndi söhbət nədən gedir? Bu qalan bu 20 ildir bu hadisə baş veribdir. Bu 20 ildə Azərbaycanın bir dövlət kimi əlbəttə hər gün biz eşidirik, hər il eşidirik, hər ay eşidirik ki, müxtəlif tədbirlər görülür, ordu möhkəmlənir, müxtəlif yəni Qara ümumiyyətlə nəinki Şuşanın, nəinki Qarabağ, ümumi Qarabağın alınması, ermənilərin öz yerlərinə qovulması istiqamətində, yəni bu cəmiyyətin işi deyil, bu xalq bu işi tapşırıbdır tamamilə dövlətə, yəni ictimai səviyyədə bu məsələlərə o dərəcədə qarışmaq da olmur. Çünki bu sırf hərbi dövlət işidir və ona görə də müxtəlif ordu möhkəmlənmələri gedir, müxtəlif vəsaitlər ayrılır, büdcənin xeyli hissəsi orduya ayrılır. Yəni kadrlar inkişaf etdirilir, gedirlər Türkiyədə təhsil alırlar, müxtəlif yerlərdə potensial, kadr potensialı, texnika alınır. Böyük xərclər çəkilir, nə qədər bizim hərbi ordunun qüdrəti, yəni bu görüntüyə görə belədir, qüdrətlənir. Amma bu qüdrətdən ki, bu inkişafdan ki istifadə olunmursa, o ordu, o məsələn, o futbol komandası ki, nə qədər onu məşq elətdirirsən, nə qədər ona tutaq ki, indi siz team deyirsiniz, buna nə qədər oyunçular alırsan, burada nə qədər məşqçiləri gətirirsən, amma o oyuna buraxılmayanda, oyun olmayanda, qələbə əldə olunmayanda bu komandanın fəaliyyəti nəticəsizliklə başa çatır. Ona görə də bizim ordunun əlbəttə bu 20 il xeyli vaxt oldu. Bu 3 il, 5 il, yəni biz insanlar gözlədi, 10 il gözlədi, amma bu müddətdə hələ biz Qarabağdan hələ bir qarış da olsun demək olar ki torpaq ala bilməmişik və bu da əlbəttə bunun da bir tərəfi tək ermənilərdən asılı deyil. Bu həm də siz bayaq da qeyd etdiniz ki bu Rusiyadan çox asılıdır. Bu münaqişəni başlayan ermənilərin arxasında duran da Rusiyadır. Yoxsa ermənilər, mən sizə əmin edirəm ki, heç vaxtı Türk milləti ilə, heç vaxtı Azəri Türkü ilə, Azərbaycan, indiki Azərbaycan dövləti ilə təkbətəkə heç bir qarış da torpaq ala bilməzdi. İndi burada Rusiyanın əlbəttə havadarlıq məsələsi var. Rusiya Ermənistana bir forpost kimi baxır. Yəni bu da öz rolunu oynayır. Digər tərəfdən də bu Qarabağ münaqişəsinin həllinin sülh yolu ilə çözülməsi ortaya atılıbdır. Neçə illərdir. Burada da məsələ demək ATƏT-in öhdəsinə buraxılıbdır. ATƏT-in Minsk qrupu bu məsələni öz öhdəsinə götürübdür. Bu vasitəçiliyi, yəni burada bir hakim rolunda, bir sülhpərvər, bir ədalətli, bir qurum rolunda ATƏT-in Minsk qrupu var. Bu Minsk qrupunun da həmsədrləri Rusiyadır, Amerika Birləşmiş Ştatlarıdır və Fransadır. Və Rusiya ilə Fransanın tərəfkeşliyini də biz görürük. Yəni addımları ilə görürük, hərəkətləri ilə görürük. Yəni belə bir tərəfkeşliklə tərəfkeşliyə malik olan vasitəçilərin hesabına münaqişənin çözülməsi əlbəttə 20 ildə uzanar, bəlkə 20 ildən də xeyli dərəcədə çox uzanar. Ona görə də doğrudan da bu Şuşa məsələsində elə bugünkü Şuşanın anım günündə biz onu qətiyyətlə qeyd etməliyik ki
Qarabağın münaqişəsinin həll olunması, Azərbaycan torpaqlarının geri qaytarılması, erməni ədalətsizliyinə son qoyulması, bizim qaçqın və köçkün düşmüş insanlarımızın öz ata-baba torpaqlarına qaytarılması çox böyük vacib, önəmli bir məsələ kimi durur bizim həm Azərbaycan xalqının, həm Azərbaycan dövlətinin, həm də qanında, vicdanında bir müəyyən qədər heç olmasa ədalət hissi ola bilən, istənilən dünya vətəndaşının, dünya siyasətçisinin, dünya politoloqunun yəni qarşısında da bu durmalıdır və buna qiymət verilməlidir. Sayın İlqar bəy, yəni siz necə düşünürsünüz? Hal-hazırda Azərbaycan özü nə durumdadır, vəziyyəti Şuşanın işğaldan və yaxud Qarabağ torpaqlarının işğaldan azad etməsi ilə bağlı belə bir gücə malikdirmi və yaxud maneələr nədir? Siz düşünürsünüz ki, hansı qüvvələr buna mane idi? Bilirsiniz, söhbət nədən gedir? Burada söhbət Azərbaycanın 20% torpağı, onun içində Şuşa da var, onun içində Ermənistan, üzr istəyirəm, Dağlıq Qarabağ da var, onun içində Dağlıq Qarabağ ətrafı bölgələr də var. Bu bölgələr, bu torpaq da ermənilər tərəfindən işğal olunmuşdur. İndi söhbət ondan gedir ki, bəziləri deyir ki, Ermənistan tərəfinə bu sərf eləyir ki, desin ki, bu Dağlıq Qarabağın vətənpərvər güya dırnaq arası qüvvələri tərəfindən əldə olunubdur bu nailiyyətlər. Amma bunu hər kəs bilir, artıq Ermənistan özü də inkar etmir ki, bu Ermənistan-Azərbaycan münaqişəsidir və Ermənistan ordusu tərəfindən törədilibdir. Amma bu tək Ermənistan ordusu tərəfindən də törədilməyibdir. Mən sizə əmin edirəm ki, tək Ermənistan-Azərbaycan münaqişəsi olsaydı bu məsələ, başqa ölkələr buna müdaxilə etməsəydi, bəlkə də bu çoxdan bir qədər hərbi yolla, sonradakı dil tapılmaqla, çünki burada hərbi güc lazımdır ki, sülh əmələ gəlsin. Hərbi güc olmasa, hərbi güc hardasa bir bərabərlik olmasa, bu sülhün əmələ gəlməsi də çox çətin baş verə bilir. Çünki ermənilər sülhə gəlmirlər. Sülh danışıqları stolları arxasında otururlar, amma boş yerə otururlar. Yəni, bu məsələni uzatmaqla, bu məsələni oynatmaqla, müxtəlif bəhanələr ortaya atmaqla 20 ildir bu məsələni uzadırlar. Niyə? Çünki onlar narahat deyillər, onlar qorxmurlar. Onlar bilir ki, bəzi-bəzi fövqal güc dövlətlər var. Onlar heç vaxtı Ermənistanı Azərbaycanla təkbətək buraxmayacaqlar qarşı-qarşıya. Onlar buna arxayındılar. Bu qərb içərisində də var bu dövlətlər, bu dövlət Rusiyadır eyni zamanda. Yəni Azərbaycan nə etsin burada? Azərbaycan bir tərəfdən çalışır ki, əlbəttə öz ordusunu qurur, öz ordusunu möhkəmləndirir. Xeyli dərəcədə vəsait ayrılır orduya, xeyli dərəcədə texnika alınır, xaricdən də, daxildə də artıq istehsal olunur. Yəni bizim Azərbaycan xalqı içərisində də kifayət qədər vətənpərvərlərimiz də var. Bu məsələni çözmək üçün, hətta canını qurban vermək istəyən, həyatını vermək istəyən, nəyin bahasına olur olsun bu məsələni, bu biabırçılığı sona çatdırmaq istəyənlər də var. Amma məsələ ondadır ki, indi bir dövlət olaraq, dövlət özü də gözəl bilir ki, bu məsələnin arxasında Rusiya kimi bir böyük dövlət dayanıb. Və bu böyük dövlət bunu gizlin də etmir. Hərdən bu dövlətin generalları, bunların hərbi rəhbərləri, hətta bunun prezidenti səviyyəsində, Medvedev səviyyəsində gəlirlər Ermənistanda yaxud Moskvada elan edirlər ki, Ermənistana kim təcavüz etsə yaxud kim onunla müharibəyə başlasa, Ermənistan bizim birinci dərəcəli müttəfiqimiz olaraq biz Ermənistanın arxasında dayanırıq. Amma Ermənistana da Qarabağ ki, Ermənistan deyil. Qarabağ Ermənistan deyil, amma Qarabağı bunlar Ermənistanın necə deyərlər, həyati marağı hesab edirlər. Bu Sazman-ı Milalin, beynəlxalq bu təşkilatların qətnamələri var bu axta.
Dertnamelerde mesele bundadır ki, indi bilirsiniz, ikili standartlar da var bizim beynəlxalq aləmdə. Bunu da biz bilirik. Hörmətli Cavad bəy, bu ikili standartlardan biz hələ bütün dünya, hələ hətta demokratik dünya da qurtara bilməyibdi. Bu tərəfdən BMT-nin qərarları, qətnamələri var ki, işğal faktı var. Bu işğaldan azad olunması, torpaqların tərk edilməsi haqqında ermənilər tərəfindən qərarlar BMT-dən yuxarı bir qüvvə yoxdur, təşkilat yoxdur dünyada. Amma bu tərəfdən də ATƏT öz bildiyini eləyir. ATƏT də deyir ki, hələlik bu məsələdə elə bil ki, gətirirlər Azərbaycanı Ermənistanla bərabər stol arxasında əyləşdirirlər. Azərbaycan prezidenti ilə Ermənistan prezidenti. Bu belə olmamalıdır əslində. Birinci növbədə ən azı heç olmasa belə götürək. Yaxşı, tutaq ki, bu Dağlıq Qarabağ münaqişədir. Dağlıq Qarabağda ermənilər də yaşayıb, azərbaycanlılar da yaşayıb. Bunun çözülməsi məsələsi. Yəni bu burada söhbət Dağlıq Qarabağdan bizdə qoy təxminən bir 100 minə, 80 minə qədər əhali qaçqın köçkün düşsün Dağlıq Qarabağdan. Axı bunun hələ 800 minə qədər əhalisi Dağlıq Qarabağ ətrafı zonalar, orada gör neçə Dağlıq Qarabağ qədər torpaq işğal olunubdur əlavə. Bu artıq sırf Azərbaycan torpaqlarından gedir söhbət. Əgər biz tutaq ki, lap o Dağlıq Qarabağı dırnaq arasında münaqişəli, mübahisəli hesab etsək. Buna görə də birinci növbədə bu qərar qəbul olunmalıdır. Həm ATƏT, həm Avropa Şurası, həm böyük ədalətli, demokratik, fövqəlgüc dövlətlər, həm də BMT tərəfindən ki, birinci növbədə qeyd-i şərtsiz Dağlıq Qarabağ ətrafı zonadan Ermənistan hərbi qüvvələri o zonanı tərk etməlidirlər. Və bundan sonra artıq Dağlıq Qarabağ barəsində müəyyən bir münaqişənin həlli istiqamətində söhbət aparmaq olar. Yoxsa bu formadakı həm gəl onun söhbətini aparaq, həm bunun söhbətini aparaq, bu söhbət əlbəttə bunun artıq fundamentində ədalətsizlik var. Və bu da heç bir belə bir ədalətsiz yanaşmayla heç bir ədalətli nəticəyə də gəlmək mənim hesabımca yəni bu mümkün olan söhbət deyil. Ona görə dövlətlər birinci növbədə bu münaqişəyə qarışan dövlətlər, o dövlətlər ki, məsələn, hər dəfə Azərbaycan Dağlıq Qarabağ və ümumiyyətlə Qarabağ münaqişəsini BMT-yə çıxardanda həmişə Azərbaycana irad tuturlar ki, yox, siz dayanın, qoyun bu ATƏT çərçivəsində həll olsun, siz qəti radikal addımlar atmayın, siz atəşkəsi saxlayın, siz snayperləri çəkin geriyə, siz nə bilim, burada danışıqlara gedin, milli mədəni münasibətlər başlasın. Yəni, bütün bu təklifləri verən dövlətlər birinci növbədə həqq ədalətlə yanaşırlarsa, birinci növbədə heç olmasa Dağlıq Qarabağ ətrafı o böyük bir zonanın Azərbaycan işğal zonasının təmizlənməsindən məsələsini qoymalılar ortaya. Yəni, burada çox ədaləsizlik var Azərbaycana qarşı. Azərbaycan hökumətinin də indi bu 20 ildə əlbəttə düzləri də var, çalışqanlığı da var, səhvləri də var. Yəni, bunlar da ayrıca bir detallarına varılması mümkün olan məsələlərdir. Yəni, harada səhvlər olubdur, harada beynəlxalq səviyyədə, harada daxili münasibətlərdə, ölkənin içərisində də haradasa bir müəyyən səhv olur. Səhvsiz də dövlət yoxdur, hökumət yoxdur. Amma söhbət də səhvin o dərəcəsindən gedir ki, o dərəcədə səhvlər gərək olmasın ki, bu 20 ildə Şuşa da azad oluna biləydi və Dağlıq Qarabağ ümumiyyətlə azad olunub Azərbaycan torpağının tərkib hissəsinə qatılıbdır. Sayın İlqar bəy, yəni bu dedikləriniz bu məsələlərin dışında, yəni xarici qüvvələrin iradəsinin dışında Azərbaycan özü, yəni bir müstəqil ölkə olaraq öz torpaqlarını azad etmə imkanına sahibdirmi bugün üçün yəni? İmkan versələr, Azərbaycan buna sahibdir. Amma məsələ ondadır ki, Azərbaycan xalqı, yəni təmiz qətiyyətlə demək olar ki, öz torpağını biz azad etmək ruhundadır, əzmindədir. Niyə? Biz, mən sizə bunu açıq deyim. Bizim Dağlıq Qarabağda neft çıxmır, qaz çıxmır. Dağlıq Qarabağ bizim, mən sizə deyim, elə neft qaz çıxan
Kuveyt kimi dövlətlər var ki, Azərbaycanın yarısı qədər ilə ərazisi var, keyfində də yaşayır. Dağlıq Qarabağda bizim elə bir böyük strateji əhəmiyyətli yollarımız da keçmir, borul kəmərlərimiz də keçmir. Amma Dağlıq Qarabağ bizim üçün çox önəm daşıyır. Niyə önəm daşıyır? Bizim üçün mənəvi önəm daşıyır. Biz Dağlıq Qarabağda nə itirmişik? Qürurumuzu itirmişik. Biz orada vüqarımızı itirmişik, öz mənliyimizi, necə deyirlər, bir dövlət kimi, bir xalq kimi. Bu neftdən də, qazdan da, bütün təbii sərvətlərdən də çox vacib şərtdir. Biz bu saat nə qədər istəsək də, bütün beynəlxalq lab tədbirləri də keçirək tutaq ki, lab nə qədər varlanaq, şadlıq eləyək burada bizim indi, əlbəttə bu bütün Azərbaycan əhalisinə aid deyil. İndi müəyyən təbəqədə lab kef eləsin, şadlıq evlərində bahalı geyinsinlər, maşınlar sürsünlər, Bakını bəziyək, rayonlarda müxtəlif bölgələrimizi bəziyək. Amma bunu yadda saxlamaq lazımdır ki, biz həmişə bu torpağının 20% işğal altında olan bir xalq və bir dövlət həmişə yaxşı sevinə bilməz. Həmişə ürəkdən sevinə bilməz. Ürəkdən şadlana bilməz. Əgər ürəkdən şadlanarsa, onda nəsə deməli mənəvi, nəsə bir psixoloji bir çatışmazlıq var. Ki bu böyründəki 20% yaranı unudub, bu qədər yəni yaddaşsızlıq eləyir. Ona görə də mən də bunu belə hesab eləmirəm ki, biz ona baxmırıq ki, kimsə, kimlərsə burada başqa öz işi ilə məşğuldur, öz alış-verişi ilə məşğuldur, öz oliqarxiyası ilə məşğuldur. Amma ümumiyyətlə, bütün Azərbaycan xalqı, mən sizə deyim, Azərbaycan xalqının orta təbəqəsi, kasıb təbəqəsi daha çox yanır. Bu Qarabağ məsələsi onların hər gün ürəyindədir və Azərbaycan xalqı bu əzmdədir. Sizin sualınıza cavab olaraq bunu bildirəm. Amma eyni zamanda, yəni indi biz onu da deyə bilmərik ki, bu da insafsızlıq olar. Deyək ki, Azərbaycan dövləti də öz ərazisini işğaldan azad etmək üçün lazımi tədbirləri görmür. Görür. Çünki Azərbaycan dövləti də hansı dövlət istəyər ki, hansı dövlət rəhbərliyi istəyər ki, onun ərazisi işğal altında olsun. Özü də tarixi bir düşmən, bir qonşu tərəfindən işğal altında olsun. Və həm də eyni zamanda bu dövlətin prezidenti gedib o işğal eləmiş dövlətin prezidenti ilə yaxud bizim deputatlarımız gedib onların deputatları ilə beynəlxalq səviyyədə bir yerdə oturub söhbət eləsinlər və bu əlbəttə istər-istəməz o sıxıntı var. O sıxıntı dövlət rəhbəri səviyyəsində də, deputatlar səviyyəsində də, məmurlar səviyyəsində və bütün cəmiyyət səviyyəsində həmişə bizim üzərimizdə var. Və biz bu sıxıntını ortadan götürməliyik. Və mən hesab eləyirəm ki, Azərbaycan dövlət rəhbərliyi, Azərbaycan hökuməti də əlindən gələni bunu etməlidir və edir də. Amma indi nə dərəcədə bunu səviyyəli aparır, nə dərəcədə bunu necə deyərlər, səriştəli aparır yaxud proqram çərçivəsində aparır. Buna da çox şübhə etmək olmaz, amma söhbət əlbəttə nəticə ilə ölçülür. Yəni mən bayaq yenə o futbol komandası məsələsinə qayıdıram ki, sən nə qədər məşq eləyirsən elə, nə qədər komanda yığ, nə qədər oyunçu, bahalı oyunçular gətir, texnika götür, nə edirsən elə, qələbə çalmayandan sonra, nəticə olmayandan sonra özdə 1 il, 3 il, 5 il, 15 il, 20 il nəticə olmayandan sonra əlbəttə biz burada nədən danışa bilərik, hansı təskinlikdən danışa bilərik. Əgər onu danışsaq da onu kimsə dövlət səviyyəsində elə onlar məcburdur onu deyirlər. Mənə elə gəlir ki, heç onu da ürəkdən deyə bilmirlər ki, biz yəni biz möhtəşəmik, biz yəni qadirik. Yəni bu sözlərin arxasında mütləq əməl durmalıdır və artıq vaxt da uzanır. Bəli. Çox təşəkkürlər, Sayın İlqar bəy. Siz demişdən bu məsələ detallarına keçsək, çox uzun bir məsələdir. Gərək elə biz bütün vaxtımızı bu axşam buna sərf eləyək. Mən istərdim ki, digər, yəni biz mövzulara keçək. Bakı Slavyan Universitetinin iki öyrəncisi, Şəhriyar Hacızadə və Fərid Hüseynov
Mayın əvvəlində İrana bir ədəbi festivalda iştirak üçün gediblər və geri dönəndə mülki geyimdə olan şəxslər, təbii ki, tilat məmurları tərəfindən həbs olunublar. Bu haqda biz, əgər bilginiz varsa, çünki mən oxudum, onun atasını da müsahibə verir ki, biz nə qədər eləyirik, harada saxlandıqları haqqında belə öyrənə bilmirik, məlumatımız yoxdur. Mümkün olsa, əgər sizin bir bilginiz varsa, bu haqda biraz söhbət edin, olmasa biz başqa bir yəni, suala keçək. Təəssüf olsun ki, bu bütün Azərbaycan bu barədə bilir, amma biz neçə gündür bizim Azərbaycanın iki vətəndaşı həbs olunubdur. Özü də ki, bunlar alverçi deyil, ondan sonra da bunlar öz şəxsi işinə görə getməyiblər. Bunlar Azərbaycanın gənc şairləridir, ictimai xadimləridir haradasa. Özü də ki, ictimai bir qurumun təşkil etdiyi bizim bilgimizə görə bir yığıncağa gediblər. Yəni, şairlərin orada birliyi keçirilir, kongresi keçirilir, yəni bu istiqamətdə. Dəvətlə gediblər ora. Yəni, amma ki, mən məsələn şəxsən özüm bir məlumatlı insanam hər şeydən. Yəni, bir analitik kimi. Mənim özüm çətinlik çəkirəm bizim iki Azərbaycan şairi haqqında bugün məlumat əldə eləməyə. Çünki hətta dövlət səviyyəsində, cəmiyyət səviyyəsində bu məlumatlar çox azdır. Niyə azdır? Bu çox bir təəccüblü məsələdir. Burada nə var? İran uzaqda deyil, Afrikada deyil ki, yəni qonşu ölkədir. Əgər qonşu ölkədədir, burada əlaqələr var, burada bizim səfirliyimiz var, bizim konsulluğumuz var. Bu bir atasının dediyi, atası da bunu görməyibdi. O şairlərdən birinin atasına kimsə bir məlumat verib. Allah bilir, o da məlumatı nə dərəcədə düz verib. Bunlar niyə yoxa çıxsın? Əgər bunlar tutulubsa, İran hökuməti bunu açıq deməlidir. Azərbaycanda məsələn, tutaq ki, İranlı tutulanda hansısa bir əmələ görəmi, ya nəyə görəsə, bu saat Azərbaycan hökuməti bunu gizlətmir, açıq deyir. İran hökuməti bu neçə gündür İranda bizim vətəndaşımız yoxa çıxıbdır. Bunu əgər İranda qeyri dövlət qurumları hansısa bir bandit yaxud da ki quldur dəstəsi bunu aparıbsa, bunu bilək biz başlayaq bu dəstədən axtarmağa. İran desin ki, bir dəfəlik bunu rəsmi dövlət səviyyəsində bizdən asılı deyil. Yox, əgər İranın rəsmi tərəfləri, yəni hüquq mühafizə orqanları, gizli xidmət orqanları ya ettalat deyirlər buna, nə adı müxtəlif adları var. Bunlar eləyibsə, bunlar bunu gizlətməməlidir. Bu, yəni açıq desin, biz bilək görək bu Azərbaycan vətəndaşları niyə görə tutulubdur. Bunun valideynləri var bunların, bunların Azərbaycanda yoldaşları var, bunların cəmiyyətləri var. Bunlar heç olmasa müəyyən bir Azərbaycanda çox məşhur olan hörmətli bir Slavyan Universitetinin əlaqəli insanlardır. Biri onun tələbəsidir, biri də onların yaradıcılıq fakültəsini bitirmiş insandır. Yəni, universitetin rəhbərliyi də bu barədə narahat olur. Yəni, belə çox biraz qəribə bir görüntü yaranıbdır bu şairlər ətrafında. İndi ona görə mən hesab edirəm ki, bunu müəyyən dərəcədə əgər dövlətlər arası aydınlaşma gedə bilmirsə, biz özümüz müstəqil araşdırmacılar var. Mən bir neçə günə belə fikirləşirəm ki, İrana səfər də nəzərdə tutmuşam. İndi müəyyən bir problemlərimizi həll eləyə bilsək və eyni zamanda orada mən fikrim var ki, elə bu da burada qeyd edeyim, oradan Təbrizə və Tehrana da bu işlə əlaqədar baş çəkib bu məsələni yerində İran xüsusi xidmət orqanlarından, İran hökumətindən, yəni bir ictimai təşkilat rəhbəri kimi, bir ictimai araşdırmacı kimi mən özüm də istəyərdim bu məsələyə aydınlıq gətirsin. Sadəcə olaraq bir neçə gündür mən gözləyirəm ki, nəsə bir İrandan bir hansısa bir səviyyədə bir xəbər gəlsin, xəbər gəlmir. Bəli. Hər halda İran dövlət olaraq məsuldur, çünki bir başqa bir ölkənin vətəndaşı bu ölkəyə səfər edib. Amma nə dərəcədə siz düşünürsünüz ki, indiki durumda İranın belə bir vəziyyətində İrana belə səfərlərin olunması? Çünki mən nəyə görə deyirəm, bu, məsələ, Beynəlxalq Atom Enerji Ajansının bir əməkdaşı, daha doğrusu iki əməkdaşı, fikirəm, dünənləri ya bu günləri olub, avariya düşüb, yəni qəza törədib maşından
Hatta biri həlak olub, Cənubi Koreyadandı. Seo adında bir səhv etmirəmsə, yəni belə tələffüz olunur ki, mərkəzi ustanın Xondab, yəni məntəqəsində bunlar bir məmuriyyətə gediblər və maşının qəza nəticəsində bu adam həlak olub. Eləcə də başqa birisi isə yaralanıb Slovakdandır. Yəni, bu görünür ki, birinci, bu ölkədə, bu məmləkətdə stabillik yoxdur. Yəni, əgər onların təhlükəsizliyini təmin edə bilmirlərsə, ələlik bəlli deyil. Çünki ajan, necə deyim, bu, həmin bu ajans tərəfindən, atom ajansı tərəfindən hələlik bir bunlar haqqında bəyanat verilməyib. Yəqin ki, tədqiqatlar aparılacaq. Bəlkə, yəni, bunu süni bir şəkildə yaradıblar, öldürüblər. Hələlik bəlli deyil. Yoxsa həqiqətən də adicə bir maşın qəzasıdır, bəlli deyil. Yəni, demək istəyirəm ki, bu ölkədə, bu məmləkətdə o qədər də stabil ölkə məmləkət deyil. Belə bir vəziyyətdə, belə bir şəraitdə, hətta elə sizin özünüzün, məsələ, bu cür, bu tipli ölkəyə səfər etməyiniz nə dərəcədə doğrudur? Və yaxud digər Azərbaycan vətəndaşlarının gedə festivalda, ədəbi festivalda iştirak eləyə. Bu nə dərəcədə, yəni, məqsədə uyğundur? Necə düşünürsünüz? Ümumiyyətlə, İran, yəni bugün İran dünyada öz daxilində qeyri-stabilliyinə görə, düzdür, görüntü yaradırlar. Orada hakimiyyət qüvvələri, yəni bir avtoritar rejim kimi, totalitar rejim kimi öz qüvvələrini antidemokratik formada insan hüquqlarının pozulması səviyyəsində nümayiş etdirmək hesabına müəyyən o cinayətlərin qarşısını almağa çalışırlar və xalqı və cəmiyyəti sıxıntı halında saxlamağa azdan çoxdan da desək nail ola bilirlər. Amma məsələ ondadır ki, bu heç də stabilliyin yaranmasına kömək etmir. Bu cür stabillik ancaq demokratik seçilmiş hökumətin, xalqın dəstək verdiyi hökumətin siyasətinin, daxili siyasətinin qurduğu əminamanlığın hesabına yarana bilir. İranda bu stabillik yoxdur. Niyə yoxdur? Ona görə ki, İran hakimiyyəti bu saat çaşqın bir vəziyyətdədir. Əvvəla birinci, İranda İran hakimiyyətinin özünün strukturları bu neçə illik deməli, gərgin təzik rejimindən sonra bu istənilən rejim, bu təzik rejimi özü də daxilən həmişə zəifləyir. Bu, dünyada qəbul olunmuş bir prosesdir. Bu proses ona gətirib çıxarıb ki, İran hakimiyyəti özü kifayət dərəcədə, mənim orada müşahidə etdiyimə görə, kifayət dərəcədə ölkəyə daxili nəzarəti nə qədər çalışsa da, nə qədər imic göstərsə də, qüvvə göstərsə də nail ola bilmir. Və ona görə də ölkə daxilində belə hadisələr baş verir və eyni zamanda, bilirsiniz, bu çox şübhəlidir. Həmişə İran hakimiyyəti indiki dövrdə xaricdən hansısa təhlükələr gözləyir. Çünki özü də bilir ki, onun qurduğu rejim bütün dünyaya qarşıdır və dünyanın hər tərəfindən bu rejimi istəməmək, rejimin istənilməsi mümkün olmayan müəyyən təziklər də var, müəyyən fikirlər də var. Ona görə də çox ehtiyatlıdır və bu ehtiyat zəminində bir də görsən o 2-3 nəfər hansı ki lazım olana qarşı da qüvvə tətbiq eləyir. Bir də görsən ki o əlavə kimsə sülh məramı ilə gəlir, kimsə ora şairlik məramı ilə gəlir, kimsə bir başqa məqsədlə gəlir. Biznes sahəsinə görə gəlir, elmi məsələlərə görə gəlir, şübhələri onlara qarşı da gedir və başlayırlar onlara qarşı da, həmin insanlara qarşı da təhdidlər, müxtəlif kobudluqlar etmək. Amma qaldı ki, İrana getməmək məsələsi, Cavad bəy. Biz, məsələn, mən İrana bir neçə səfərlər etmişəm. Bu səfərlər mən etməsəydim, düzdür, bunlar risk altındadır. Bu, bəli, bunlar böyük risk altındadır. Mən o İrana daxil olandan çıxana qədər öz üzərimdə, özümdə mən əməliyyat sahəsini bilən insanam, həm də ki, bir hüquqşünas kimi, kriminalist kimi, mən hiss eləyirəm öz üzərimdə həmişə, hər bir düşüncəli insan öz üzərindəki nəzarəti, müşahidəni
hiss eləyə bilir. Və o həmişə o hiss var. Amma məsələ ondadır ki, biz də gedib o məsələləri aydınlaşdırmasaq, o İrandakı vəziyyəti təhlil etməsək, məsələn, gəlib sizi kimi böyük bir televiziyaya, Günas TV-yə, ondan sonra başqa kütləvi informasiya vasitələrinə biz öz məlumatlarımızı çatdırmasaq, onda dünya İranda baş verən bu cür antidemokratik, şovinist bir rejimin apardığı siyasətdən tam xəbər tuta bilməzdi və əlbəttə bu da mən hesab edirəm ki, bunun da bir əhəmiyyəti var. Yəni bu getməklərin, bu ora səfərlərin bir müəyyən əhəmiyyəti var Cavad bəy. Yəni çox təşəkkürlər, çox sağ olun Sayın İlqar bəy. Mən istərdim Eurovision məsələsinə biz keçək. Artıq yəni az qalır Azərbaycanın paytaxtı Bakı şəhərində Eurovision yəni start götürür. Avropanın bir çox ölkələri, 50-yə yaxın demək olar ki, ölkələri Azərbaycana gələcəklər. Milyon, yüz milyonlarla yəni insanlar televizyon vasitəsilə seyr edəcək bu məsələni. Hazırlıqlar təbii ki, gedib, gördüyümüz kimi açılışlar da olub, hər bir şey hazır. Amma İran dövlətini qane etmək bir qədər çətindir. Hər gün bəyanatlar ardınca kəsilmir. İstər rəsmilər tərəfindən olsun, istər qeyri-rəsmilər tərəfindən olsun. Bunların, yəni İran rejiminin narazılıqları, rəsmilərinin narazılıqları Azərbaycan rəsmilər tərəfindən necə qarşılanır? Bunu siz necə dəyərləndirirsiniz, Sayın İlqar bəy? Buyurun. Bilirsiniz, İranın bu Azərbaycan barəsində, yəni Azərbaycan bir müstəqil dövlətdir. Azərbaycanın müstəqil dövlət olması, bütün dünya bunu bilir. Bunu Azərbaycan da bilir, qonşu ölkələr də bilir. Amma bəzən İran Azərbaycana qarşı elə iddialar irəli sürür ki, və o iddialar içərisində də elə ittihamlar irəli sürür ki, bu sözün düzü bir komik bir şəkil alır bu. O dərəcədə absurd olur ki bu. Yəni Azərbaycan nə etməlidir? Azərbaycan daxilində hansı siyasəti yeritməlidir? Azərbaycan kimə nə etməli? Eurovision keçirtməlidir, keçirtməli deyil. Keçirdirsə bunu necə keçirtməlidir? Yəni birincisi İran başqa bir dövlətdir. Azərbaycan bir başqa dövlətdir. İran daxilində bu mollaların o qədər tədbirləri olur ki, çağırırlar orada başqa-başqa bir ölkələrdən hansısa bir tədbirlər keçirirlər ki, Azərbaycan heç buna reaksiya vermir, heç verməyi də düzgün olmaz. Yəni, hər bir dövlətin özünün müstəqil siyasəti var. İkincisi, İran özü hansı nümunəni göstərib ki, bu 30 ildən çoxdur İranda bu hakimiyyət ki, bu rejim ki, qurulubdur. Bu 30 ildə Azərbaycana yaxud da ki, bütün dünyaya öz bu qurduğu rejimində, öz siyasətində hələ dünya başqa ölkələrinə qarşı qalsın, öz xalqına qarşı hansı gözəl, yaxşı bir siyasəti aparıb ki, hansı inkişafı əldə eləyib ki və eyni zamanda beynəlxalq aləmdə hansı bir münasibəti qurub ki, bugün müharibə həddinə çatdırıbdır. Yəni o götürsün bir başqa bir ölkəyə, xüsusilə də inkişaf eləməkdə olan Azərbaycana dərs versin. Azərbaycan rəsmiləri İndi əlbəttə öz vəzifələrinə uyğun olaraq buna müəyyən cavablar verirlər. Azərbaycan ictimaiyyəti səviyyəsində də bu cavablar verilir. Amma mən hesab edirəm ki, o Eurovision məsələsində İranın apardığı, bax indiki bu siyasət, yəni İran bilməlidir ki, bu Eurovision demokratik qərbdən gələn bir tədbirdir. Bu, Avropadan gələn bir mədəni, bir kütləvi tədbirdir. Bu kütləvi tədbiri keçirməyə can atan Azərbaycan, buna çalışan Azərbaycan bu neçə ildə və eyni zamanda bu tədbirin bu ölkəmizdə Bakıda keçirilməsinə razılıq verən Azərbaycan hökuməti bilməlidir ki, Eurovision tədbirinin müxtəlif tərəfləri var. Burada demokratik bir proses gedir. Burada müxtəlif cür insanlar da bura gəlməlidir. Bu əvvəldən bu bir təsadüfən deyil ki. Yəni bu bir gözlənilməz bir hadisə deyil. Yəni burada müxtəlif azad fikirli insanlar var, müxtəlif necə deyərlər,
əqidə sahibləri var. Bunlar da gəlir özlərinin burada indi mövqelərini hardasa əlbəttə öz səviyyələrində, öz Azərbaycan dövlətçiliyinə təhdid olunmaması səviyyəsində, qanun çərçivəsində öz aksiyalarını keçirdirlər. Yəni bunu əgər biz qarşısını alasaydıqsa, biz bunu istəmirdiksə, biz əvvəldən gərək bu Eurovision tədbirinin Azərbaycanda, Bakıda keçirilməsinə razılıq verməyəydik. Vermişiksə, biz bunu necə ki bütün dünyada keçirilir, bütün başqa Avropa ölkələrində bu Eurovision keçirilir, demək təbii ki, biz buna bu dərəcədə də yanaşmalıyıq, bu dərəcədə buna imkan yaradılmalıdır. Yenə deyirəm, dövlətin qanunlarının pozulmaması çərçivəsində. Amma indi İran buna xüsusi oradan ittihamlar irəli sürür, təhdid dolu ittihamlar irəli sürür. Yəni bu təhdidlər birinci dəfə deyil. İran tərəfindən Azərbaycana qarşı belə təhdidlər xüsusilə son vaxtlar çoxalıbdır. Və bu da keçərli olar yəqin ki. Yəni elə də böyük bir İrandır da deyir, sonra da öz dediyinin arxasında dayanır. Yəni necə düşünürsüz bu Eurovision-un keçirilməsi ərəfəsində təhlükəsizliyi filan qorunma məsələsi nə yerdə olar sizcə? Hər hansı bir olaylar, hadisələr yəni gözlənilirmi? Çünki Ermənistan da istər istəməz belə bir fürsətlər axtarır və hətta özünün də yəni iştirak etməməsində bəyan edib elan ediblər ki, ölkə olaraq yəni onlar da iştirak etməyəcək. Təhlükəsizliklə bağlı bilirsiniz, məsələ ondadır ki, Azərbaycanı istəməyən qüvvələr var. Niyə də olmasın? Birincisi, özümüz görürük ki, Azərbaycanla düşmən olan, torpağını işğal edən elə qonşu erməni dövləti var. Erməni milləti var. Bu düşməndir. Ondan sonra Azərbaycanın müstəqilliyini istəməyən başqa dövlətlər də var. Qonşu dövlətlər də var. Azərbaycanın bir dövlət kimi varlığında maraqlı olmayan ölkələr də var. Yəni bunlar hamısı indi burada hamısının adını çəkmirik, amma bunlar belə bir beynəlxalq Azərbaycana nüfuz gətirə biləcək belə bir mədəni tədbirin, kütləvi tədbirin keçirilməsinin əlbəttə pozulmasını istəyirlər. İstəməlidirlər də. Çünki Azərbaycanı istəməyən bunu istəməlidir. Ona görə də Azərbaycan dövləti mən belə hesab eləyirəm. Bu bayaq dedim ki, bu tədbiri keçirməkdən qabaq hər kəs bu tədbiri keçirə biləcək qüvvəyə, qüdrətə malik olması barədə hər bir dövlətin hökuməti öz qüvvəsini ölçüb biçməlidir. Mən hesab eləyirəm ki, Azərbaycan dövlətində hər nə də olmasa, hüquq mühafizə orqanları, təhlükəsizlik sistemi kifayət dərəcədə qüdrətli səviyyədədir. Bunu demək lazımdır və Azərbaycan elə də bir böyük dövlət deyil ki, onun hər güncü pucağı nəzarət altında olmasın. Hər şey nəzarət altındadır. Mən belə hesab eləyirəm ki, hər şey ölçülüb, biçilibdir. Təhlükəsizlik barədə söhbət gedə bilməz. Elə bu günləri, məsələn, artıq Eurovision keçirilməsinə bir neçə gün qalır. Həmin o nizam-intizam, yollarda dövlət yol polisinin nizam-intizamı, ondan sonra polisin nizam-intizamı, ondan sonra təhlükəsizlik qüvvələrinin hərəkəti, tədbirləri öz yerində durur. Əlbəttə, burada demokratiya məsələsi problemi də var Azərbaycanda bu məsələdə. Yəni, demokratik qüvvələrin, imkanların məhdudlaşdırılması var, bu mənfi tərəfə yazılır. Amma eyni zamanda o Eurovision tədbirinin pozulması istiqamətində göstərilə biləcək təxribatçı qüvvələrin qarşısının alınması istiqamətində mən hesab eləyirəm ki, buna Azərbaycan dövlətinin və Azərbaycan hökumətinin hüquq mühafizə orqanlarının qüvvəsi çatar və tədbirlərini də görüblər və burada heç bir problem yoxdur. İndidən uca artıq xaricilər gəliblər, gəzirlər Bakının bulvarında və hər bir kəs də gələ bilər. Yəni bunu biz açıq deməliyik ki, təhlükəsizlik məsələsi bizdə kifayət dərəcədə normal səviyyədədir. Aydındır və mən əzizən vətənlər əlavə edim ki, bizim bugünkü verilişimizin qonağı Sayın İlqar bəy Altay siyasi təhlilçi və biz bir sıra regionda baş vermiş olaylarla da bağlı söhbətimizi davam etdirəcəyik. Amma mən istərdim ki, biz bir mühüm məsələyə də toxunaq ki, İranın Xarici İşlər Nazirliyinin açıqlaması, sözcüsü
bir açıqlama verdi mehmanpərəst ki, Azərbaycanla bağlıdır bu məsələ. Yenə də ona biz toxunmaq istərdik. Mən qısa bir bunun haqqında bilgi verim, sonra İlqar bəyin də fikirlərini öyrənək. Ondan sonra elə həman bu mehmanpərəstin öz səsi ilə də bu pres konferansdan fars dilindədir. Mən çalışaram ki, İlqar bəyə də qısa tərcüm edim. Yaxşı olardı. Ki, nələr baş verir, söhbət nədən gedir. Hər halda bizim soydaşlarımız, həm vətənlərimiz bilirlər ki, uzun zamandır xalq mücahidləri İraqda Səddam Hüseynin o vaxtçı, yəni diktatorun yardımı ilə Əşrəf şəhərində yerləşib, orada böyük bir hərbi bazaları var və bu hərbi bazadan 2011-ci ildə yəni İraq dövləti bunlara yəni xəbərdarlıq verdi ki, bu İraqı tərk etməlisiniz. Ona görə nə qədər yəni beynəlxalq təşkilatlar fişar gəldisə, təzyiq göstərdisə, yəni bunu etməsin, saxlasınlar onları. Amma İraq qəbul etmədi, çünki hakim Şiə dövləti ki, İranla da yəni sıxların yaxınlıqları var. İranın vasitəsi ilə də fişarı ilə bunlar eləyə bildilər ki, bu mücahidləri hissə-hissə yəni ayrı-ayrı ölkələrə göndərirlər. İddialardan biri budur ki, uzun zamandır, yəni İranın mətbuatında belə bir yazılar dərc olunur ki, Azərbaycana bu həman xalq mücahidlərindən bir qruplarını, əksəriyyətini yəni orada yerləşdirmək istəyirlər. Əlbəttə, yəni bu bunun nə dərəcədə əsası var, biz deyə bilmərik. Amma biz bu məsələni sadəcə qeyd edə bilərik ki, Azərbaycan Cenevrədəki, yəni konvensiyona əsasən mühacirpəzir bir ölkədir. Bağışlayın. Yəni, qəbul edib ki, mühacir qəbul etsin, siyasi mühacir qəbul etsin. O cümlədən İran özündən bugünlər Azərbaycana çox axınlar var. Bunun üçün orada Azərbaycanda bir mərkəz yaranıb, immiqrasiya yəni mərkəzi ki, hər yerdən, dünyanın hər yerindən gəlirlər orada, status alırlar, qalırlar, yaşayırlar. Çünki Azərbaycan bu Hamamu Konvensiyon qərarına qol çəkib. Qəbul eləyib ki, mühacirpəzir bir ölkədir. Ona görə də İranın özündən də çoxlu axınlar var. Bu günlər nə qədər yəni, İranlı var, milliyyətindən fərqli olmayaraq, Ərəb olsun, Kürd olsun, Fars olsun, Azərbaycana gediblər, yerləşiblər və orada qalırlar. Yəni, əgər bu yəni, qərara əsasən xalq mücahidlərindən də ora yerləşdirsələr, təbii ki, burada bir ciddi bir, yəni, bir məsələ yoxdur. Yəni, burada heç bir problem yoxdur. Çünki dövlətdir, sivil bir ölkədir, qəbul edib və o qəbul əsasında da mücahidlərin də gəlib orada yerləşdirilməsində heç bir yəni, problem yox. Amma əgər həqiqətən də Azərbaycan bir dövlət olaraq İraqdakı, yəni bu hərbiçi, yəni mücahidləri qəbul edərsə, təbii ki, çox böyük bir tarixi bir yanlışlığa yol verir. Ona görə yox ki, İran hədələyir, İranın bundan xoşu gəlmir ki, bunların bura gəlib yerləşdirilməsində yox. Sadəcə bu, həman bu xalq mücahidləri, bunlar yəni ideoloji olaraq, bunlar Azərbaycanlarla sırf yəni düşmənçilik aparırlar. Azərbaycan Milli Hərəkatının önündə duran bir qurumdur. Çox, belə deyərəm ki, yəni biraz bəlkə siyasi termində olmasa, amma çox kəsif bir, yəni bunlar bir qurumdurlar, bir məxluqdurlar ki, bunlar İraqda yığıblar, bunları kölə kimi eləyiblər, manqurtlaşdırıblar, orada saxlayıblar. Təəssüflər olsun ki, elə əksəriyyəti də bunların türklərdir. Yəni, çoxlu yəni, ayrı-ayrı milliyyətlərdən də var, amma türklərdən də az deyil. Çox, çox var, çox saylı milliyyətcə türk olan, azərbaycanlı olan, yəni Güney Azərbaycanlı olan soydaşımız var orada. Amma bu çox təhlükəli, bunlar bir mövcuddular, bir qurumdular. O baxımdan da, yəni bunların əgər bu xəbər yəni, doğrudursa, Azərbaycan çox böyük bir, yəni, yanlışlığa yol verir ki, bunları orada öz ərazisində, torpağında yerləşdirir. Çünki terrorist adı ilə bunları eləyə bilər qəbul etməyə. Yəni, əgər o konvensiyon qərarı şərt qoysalar qarşısına, bunlar üçün dünyada da terrorçu qrup kimi tanınıblar. Ona görə də bunu yəni, bayraq tutaraq eləyə bilər, yəni imtina eləsin bunları qəbulundan. Amma bunların dövlət tərəfindən qəbul olunması da o qədər də real görünmür. Sadəcə İran nədən yəni bu adı altında Azərbaycana son zamanlar baskıların artırıb, bu çox təəccüblüdür. Ki ona görə ki, yəni rəsmi olaraq yəni Azərbaycan adını da çəkməsə, orada müxbir həman
Xarici İşlər Nazirliyinin sözcüsünə mehmanpərəstə sual verir ki, Azərbaycan da bu bunları yerləşdirmək istəyirlər. O da bildirir ki, qonşu ölkələrə xəbərdarlıq verir, çox şədid bir xəbərdarlıq ki, əgər belə bir işi görərsə, təbii ki, Amerika ilə İsrailin işi kimi hesab edir bunu və əgər belə bir işi görərsə, biz qətiyyən, yəni çox ciddi biz davranacağıq həmin ölkələrdən ki, qonşu ölkələr kimi orada təbii ki, ad aparır. Burada söhbət Azərbaycandan gedir. Çünki bütün mətbuatda da, hər bir yerdə də açıq şəkildə yazıblar ki, həmin bu İsrailin Xarici İşlər Nazirinin Azərbaycana son səfərində bu məsələ ilə bağlayırlar. Ki, güya ki, İsrail də xahiş eləyib ki, Azərbaycan dövlətindən ki, şərait yaratsınlar, imkan versinlər ki, bunlar gəlsinlər burada Azərbaycanda özləri üçün baza yaratsınlar. Ki, mən yenə də deyirəm ki, bu inandırıcı görürmü. Sadəcə İran nədən bundan istifadə edilir, biz bilmirik. Buyurun, bərabər mehmanpərəstin elə bu məsələ ilə bağlı biz fikirlərini əvvəl öyrənək. Sonra mən İlqar bəy sözü sizə verəcəm. Buyurun. Ki, mən əlbəttə təkrar edirəm ki, İranın Xarici İşlər Naziri, Xarici İşlər Nazirinin sözçüsü mehmanpərəst bir pres konfransda, yəni bu məsələyə toxunur və iki bərabər biz seyr edək bunu. Buyurun. Çən rüzə piş, yək şeyx nəşinə kusək keşvərə ki, emarat baz iddiaهای xud rə dər xüsus cəzayir səqanı təkrar kərd. Hətta par rə fərətər qızaşd o dər xüsus siyasət xarici İran nəzə əsar nəzər kərdə və qoqdə siyasət xarici İran təhrikamiz bude və dər xüsus məsələ həstəri İran nəzə əsar nəzər kərdə və qoqdə ki, bərək məntəqə xətərnək həstəri. واکنش شما رو نسبت به این قضیه میخواستم بدونم. سوال دومم در خصوص گزارش هایی هستش که اخیرا منابع خبری در خصوص اسکان گروهک تروریستی منافقین در جمهوری آذربایجان گزارش دادن، گفتن که رژیم صهیونیستی تلاش داره که این گروهک رو که از عراق دارن اخراج میشن در جمهوری آذربایجان اسکان بده. همچنین منابع خبری گزارش میدن که جمهوری آذربایجان به یک آشیانه جاسوسی دیپلماتیک آمریکا و اسرائیل علیه ایران داره تبدیل میشه. خواستم ببینم در صورت تحقق چنین مسائلی چه تأثیری در روابط ایران و تهران، تهران و باکو شاهد خواهیم بود؟ بله، در رابطه با کشورهای منطقه و اظهار نظراتی که در رابطه با جزایر سگانه ایرانی داشتن، موضع ما کاملا مشخصه. این جزایر متعلق به ایران بوده، متعلق به ایران هست و متعلق به ایران خواهد بود و با تمام اقتدارمون از تمامیت ارضیمون دفاع خواهیم کرد و از حق حاکمیت ملیمون استفاده خواهیم کرد. به هیچ کس هم اجازه نخواهیم داد که عرفای نسنجیده رو در رابطه با بخشهایی از کشور ما مطرح بکنن. بهتره به جای این گونه اظهار نظرات نسنجیده وارد فضای همکاری بشن، از فرصت بهره‌مند شدن از ظرفیت‌های همکاری دو جانبه بیشتر استفاده بکنن. ایجاد اختلاف بین کشورهای منطقه یک توطئه صهیونیستیه. مقامات کشورهای منطقه باید با هوش و درایت متوجه بشن تا در این بازی‌ها اسیر نشن، در زمین فتنه‌هایی که دشمنان جهان اسلام طراحی کردن وارد نشن. ما فکر می‌کنیم کشورهای منطقه ظرفیت‌های بسیار بالایی برای همکاری دارن و می‌توانیم با کمک همدیگه بهترین شرایط رو برای ثبات و امنیت و توسعه این کشورها فراهم بکنیم. وضعیت تحولات منطقه و بیداری اسلامی در منطقه به شدت منافع رژیم صهیونیستی و حامیان رژیم صهیونیستی به ویژه آمریکایی‌ها رو به خطر انداخته. طبیعیه که اونا طراحی‌هایی داشته باشن تا به ایجاد اختلاف بین کشورهای منطقه دامن بزنن، تا موضوع اصلی یعنی وضعیت نابهنجاری که رژیم صهیونیستی پیدا کرده تغییر وضعیت پیدا کنه. این نیاز به یک هوش و درایت داره. امیدواریم در کشورهای منطقه شاهد به کارگیری این هوش و درایت از طرف مقامات این کشورها باشیم.
بحث گروهک منافقین یه بحث کاملا روشنیه، موضع کشور ما هم کاملا مشخصه. این گروهک پرونده سیاهی در جنایت علیه ملت ما داشته و علاوه بر 16,000 جنایتی که در داخل کشور ما انجام دادن، از مسئولین و مردم معمولی کشور ما رو هدف ترور قرار دادن، در طول ایامی هم که در کشور عراق بودن جنایات زیادی رو در اون کشور انجام دادن که نفرت و بیزاری مردم و دولت عراق از حضور اونها در اون کشور کاملا قابل مشاهده است. اگر مجدداً طراحی صهیونیستی آمریکایی بخواد دنبال بشه و اعضای این گروهک تروریستی بخوان در کشورهای همسایه ما مستقر بشن، طبیعیه که ما حساسیت بسیار بالایی راجع به حضور اونها در کشورهای اطراف داریم و به شدت نسبت به این مسئله واکنش نشون خواهیم داد. انتظار ما هم اینه که کشورهای همسایه متوجه این حساسیت بالای ملت ما نسبت به حضور گروه‌های تروریستی در خاک خودشون باشن و یک موقع با اقدامی که تبعات منفی بالایی میتونه داشته باشه کاری نکنن که روابط خوب کشور ما با کشورهای همسایه دچار خدشه بشه. بله. Bu, əzizən vətənlər, İranın Xarici İşlər Nazirinin sözcüsü mehmanpərəstin çıxışıydı. Gördünüz bir pres konferansında, əlbəttə bunun birinci qisməti. Orada müxbir iki sual soruşur. Biraz da müxbir, yəni bəllidir ki, kimlərdir də, yəni bunlar suallardan ki, orada İmarat-ı Müttəhidi o Ərəb əmirlikləri ölkələrində təhqir edir. Güya ki, çox keşvərək, balaca, kiçik ölkələr filanlar. Cəsarət edirlər İrana qarşı və s. Yəni, bunlar xəstədirlər. Bunlar bu fars mentalıdır. Bunlar hələ də o necə deyərlər? Reallıqları başa düşə bilmirlər. Bəli, reallıqları başa düşə bilmirlər. Yəni, dünyadakı reallıqlar. Aha, o istəmirlər, məsələn, Ərəb əmirlikləri bir ölkə kimi güya qəbul etmək istəmirlər. Halbuki, İrandan da inkişaf etmiş. Hə, nə olsun ki, yəni, balaca ölkədir. İrandan da inkişaf etmiş ölkələrdir. Ki bir qisməti yəni ona aiddir ki burada bilirsiniz də o orada adalar var Əbu Musa və s. onunla bağlı bunların ciddi bir problemi var. İrana da böyük xəbərdarlıq veriblər ki Əhməd Nicad ora səfər eləmişdi. Əhməd Nicadın səfərindən sonra demək olar ki bütün ərəblər bu məsələdə yekdildir. Səudiyyə Ərəbistanda elə ərəb torpaqlarına təcavüz kimi qəbul elədi. Çünki İran da iddia eləyir ki, bu adalar bizimdir. Oram, yəni, əslində mübahisəli adalardır. Elə mehmanpərəst onu da dedi ki, dedi, bura əvvəldən bizim olub, olub indi də bizimdir və gələcəkdə də bizim olacaq. Yəni, bunlar danışanda, bunlar heç vaxt diplomatik dillə danışmırlar. Bunlar həməşə bu cür zor yəni, dillə danışırlar. Ona görə də İran da bu günlər o vəziyyətdədir. Şim yox, o qismətində, amma ikinci qismətindəki həman müxbiri deyir ki, deyir güya ki, İsrailin ki, bu günləri Azərbaycan bir İsrail və Amerikanın casusluğu yuvasına çevrilib. Həman bu İraqdan qopan xalq mücahidlərini gətirib Azərbaycanda yerləşdirmək istəyirlər. Yəni, bunu İranın Xarici İşlər Nazirliyinin rəsmi sözcüsünə bu sualı verir. O da əvəzin ki, məsələ, bunu inkar eləyə və deyək ki, bizdə belə bir dəqiq bilgi yoxdur, məlumat yoxdur və yaxud araşdırırıq bu məsələni. Əgər düzgün olsa, biz bunun səbəblərini öyrənə bilərik ki, görək, bu Azərbaycan və yaxud digər bu qonşu ölkələr ki, deyir, nədən şərait yaradır ki, bu mücahidlərə filana? Birbaşa keçir o da təhdidə və təhdid dili ilə danışır ki, bu ağır başa gələr, yəni bu qonşu ölkələr üçün, yəni bunlar indiyə qədər 16 mindən çox, yəni adam öldürüblər İranda rəsmi, qeyri-rəsmi insanları, şəxsləri. Və əgər bu qonşu ölkələrin hər hansı birində yerləşərsə, bu ağır bir, yəni məsələyə çevriləcək bir çox şiddətlə, yəni davranacaq həmin ölkə ilə və s. Yəni bir növ təhdid, yəni bu dil hesab edir. Bu dildə danışır. Sizdən mən istərdim ki, bir siyasi təhlilçi kimi ümumiyyətlə, yəni xalq mücahidlərinin belə bir plan var mı? Siz orada hər halda mətbuatı, orada hər halda əlaqələr var filan. Belə bir plan varmı, yəni o xalq mücahidləri Azərbaycana köçürülsün və köçürülərsə hətta, yəni burada mən bayaqlarda dedim, çünki Azərbaycan qəbul edib bu konvensiyon, yəni Cenevrədəki 54-cü il, yəni bu bir qərarıdır ki, hər hansı bir vətəndaş ölkədəki rejim tərəfindən hər hansı, necə deyərlər, ağır bir vəziyyətə durma
məruz qalarsa, təqib olunarsa, digər başqa ölkələrə mühacirət etməsində yəni problem deyil. Ona görə bu ölkələrin də bəziləri təəhüd verir. O cümlədən Azərbaycan təəhüd vermiş ölkələrdən biridir. Yəni mühacirpəzirdir, mühacir qəbul edən ölkədir. Bunu da nəzərə alsaq, siz necə dəyərləndirirsiniz bunu? Ümumilikdə belə bir şey mümkündürmü? Olursa vəziyyət İranla Azərbaycanın münasibətlərində nələr yenidən yəni baş verə bilər? Birincisi Cavad bəy, informasiya özü də ki belə mühüm informasiyalar ki var. Yəni bir başqa bir ölkədən o mücahidlər deyilən, yəni vuruşan dəstələr hesab eləyək də biraz da sadələşdirsələr. Yəni bunlar yəni biznes adamları deyil, bunlar mədəni yəni şairlər deyil, hansısa bir musiqiçilər deyil. Bunlar silahlı vuruşmuş insanlardır. Bunlar hər hansı bir ölkəyə gedəndə bunların o ölkəyə gedişi yaxud dönüşü, yaxud orada yerləşdirilməsi çox ciddi bir hadisədir. Çünki bunların özləri müharibə eləmiş insanlardır. Bunlar vuruşmuş insanlar. Bunları gətirib hər bir ölkə öz ərazisində, öz cəmiyyətinin içərisində yerləşdirəndə həmişə problemli olur bunlar. Bunlar adi insanlardan, adi minlərlə, milyonlarla yaşayan insanlardan fərqli yaşayış tərzinə məlum malik və xarakterə malik insanlardır. İndi belə bir mühüm bir informasiya haradan əmələ gələ bilər? Ya birinci növbədə Azərbaycan kimi yaxud həmin o gedən dövlətin rəsmiləri bunu deməlidir. Azərbaycan rəsmilərindən biz bunu eşitməmişik. Azərbaycan hökumətinin hər hansı bir rəsmi nümayəndəsi, hətta ən kiçik səviyyəli məmur səviyyəsində olan nümayəndəsi də bu barədə heç bir şey deməyibdir. Rəsmi tərəfdə bu fakt yoxdur. Qaldı bunun ictimai tərəfi. Hər hansı bir ictimai tədqiqatçı ola bilsin ki, Azərbaycanda yaxud bir jurnalist tədqiqatı aparan, yaxud hər hansı bir qeyri-hökumət təşkilatı bu barədə nəsə bir bilgisi varsa, Azərbaycanda belə bir həmin o silahlı dəstələrin, əvvəllər silahı olmuş dəstələrin, gəlib vuruşan dəstələrin, İndi mücahidlər deyirsiniz, onların yerləşdirilməsi belə bir fakt da yoxdur. Yəni belə bir araşdırma da aparılmayıbdır, belə bir ictimai səviyyədə də belə bir informasiya yoxdur. İndi burada hansısa bir jurnalistin, o da əlbəttə hiss olunur ki, öyrədilmiş bir jurnalistdir. Yəni bu jurnalistlərin elə hamısı təmiz jurnalist olmur ki, o məqsədli öyrədilmiş, o müəyyən pres konferensiyalarda, müəyyən yığıncaqlarda öyrədilmiş jurnalistlər o təxribat yönlü suallar hazırlayıb verirlər. Əlbəttə, o sualı da qəbul eləyən, o sual yönələn dövlət rəsmisi gərək ya bunu, əgər onun fikri təmizdirsə, o bunu kateqorik olaraq inkar eləməliydi ki, belə bir şey yoxdur. Bizdə də məlumat yoxdur. Amma görürsünüz, biraz indi öz aramızda mən bağışlayın, özür istəyirəm. Yəni, nala mıxa vurur. Yəni, burada da qatırlar bu Azərbaycanı da, yəni bu kiçik dövlətləri də, Bəli, onu da çevirirlər təhdidə. Yəni, belə olsaydı, belə olardı. Hı-hı. Belə də olsa biz bunu belə eləyərik. Yəni, bir daha elə bir ki, İranın... Bəli, mən sözünü sizin yəni sözlə qüvvət olaraq əlavə etmək istəyirəm ki, İranda bilirsiniz, çoxlu yəni daxili məsələsi var, daxili problemi var. Bunu uzun zamandır, yəni İran çalışır ki, daxildəki baş vermiş olayları hansısa yerlərə, istiqamətlərə yəni bunu yönəltsin. O cümlədən Xamenei'nin özü ki, dəfələrlə bilirsiniz, Xamenei elə bir adamdır ki, həmişə İslamiyyəti, İslam məsələsini önə çəkən adamdır. Həmişə, hər zaman İranda milliyyətçilikə qarşı olan bir şəxsidir. Amma son dövrdə bu həman Ərəb körfəzindəki bu adalar ki, adalarla bağlı icazə verib radio televiziyonda şərait yaradıb ki, millətin bir qədər o hissiyatlarını oyatsın, o milli məsələni, milli irqi zadıflarını önə çəksinlər. Aslı, artıq yəni din kölgədə qalıb. Bunu da bu məsələndə əslində oradakı xalq mücahidləri sadəcə İraqda yer dəyişir. Yəni tutalım Əşrəf, həman o Nəcəf Əşrəfdən
hardasa başqa bir istiqamətə, nə Bəğdad ətrafına filana bir qədər bunların yerlərini dəyişiblər. Hamı bilir, hər kəs bilir ki, yəni heç vaxt, heç zaman Azərbaycan bu tipli terrorçu qrupları gətirib öz torpağına, özü bir halda ki, məsələn, öz torpaqları işğal altındadır, işğal özünün olunubdur. Problemi nə qədər özünün var? Özünün ciddi bugün böyük problemləri var və üstəlik məsələ gətirən mücahidləri yerləşir. Özü təzə qurulmuş bir bəli dövlətdir. Təzə özünü, yeni-yeni özünə dövlətçilik quran bir dövlətdir. Bunu belə problemləri gətirib Azərbaycana yerləşdirsin. Tamamilə bir, mən hesab eləyirəm ki, bəli, ağla sığmayan bir uydurma bir məsələdir. Bu doğrudan da uydurmadır. Sadəcə bunlar çalışırlar ki, məsələ, həmən bu, siz bayaq qeyd elədiniz, öyrədilib bu müxbir. Bunlar çalışırlar ki, məsələn, bu məsələni gündəmə gətirsinlər və desinlər, bəli, Azərbaycan həqiqətən də bu işi görmək istəyirdi. Biz təhdid etdik, biz xəbərdarlıq etdik, onlara biz qorxu filanlar gəldik və Azərbaycan bundan çəkindi. Azərbaycan bu işi görmədi. Başa düşürsünüz, yəni bunlar bu tipli, evet, bu xasiyyətdə olan bir rejimdir. Yəni bu çirkin bir siyasət yürüdürlər uzun zamandır Azərbaycana qarşı. Çünki hələ 2 il bundan qabaq bir Tabunaq saytı var ki, Möhsün Rizayinin aman bu İranda komandir olub, Sipahi Pasdaranın bu günlərdə Rəfsancanın sağ əlidir. Yəni bu yazır ki, güya ki mücahidləri gətirib Gəncədə yerləşdirirlər. Yavaş-yavaş və bunu yekəltdilər, şişirtdilər, gündəmə gətirdilər, sualı gətirdilər, Xarici İşlər Nazirliyinin qarşısına qoydular, onun münasibətini öyrəndilər, onun təhdidlərini məcbur elədilər ki, Azərbaycan eləsin və s. Yəni, bununla təbii ki, bu İrandır ki, Azərbaycanla düzgün rəftar eləmir, düzgün yəni hərəkət eləmir. Siz buyurun, sizin fikrinizi tamamlayın. Sonra biraz bundan öncə Təbrizdən aldığımız həmən bu Eurovision ilə bağlı ki, keçən verilişdə mən demişdim ki, Azərbaycanın konsulluğu qarşısında təzahürat, miting eləyəcəklər. Yəni, dövlət miting təşkil edib, onun haqqında mən qısa bir həmvətənlərimizə bilgi verəcəm. Buyurun, siz bu haqda fikrinizi yekunlaşdırın, lütfən. Yekunda onu demək olar ki, əvvəla Azərbaycan elə bir dövlətdir ki, çox da böyük olmayan bir dövlətdir. Bunun ərazisində belə qruplaşmalar yerləşdirilsə, belə bir dəyişiklik baş versə, o saat nəzərə çarpır. Özdə mən sizə deyim ki, Azərbaycanda indi az sayda da olsa, kütləvi informasiya vasitələri var ki, tam müstəqildir. Hətta müxalif yönlüdür. Elə Azərbaycan hakimiyyətinə elə bir, necə deyərlər, bir bəhanə, bir fakt axtarır ki, bu faktı Azərbaycan hakimiyyətinə qarşı ortaya çıxartsın. Heç bizim o müxalif dediyimiz bir-iki qazet var, heç onlar da bu barədə yazmayıbsa, bu yoxdur. Yəni, Azərbaycanda belə bir şey yoxdur. Azərbaycan dövlətinə heç bu nə xalqına sərf eləmir, nə dövlətə sərf eləmir, nə Azərbaycan hakimiyyətinə sərf eləmir. Belə bir qalmaqal, biz bu saat qalmaqallardan qaçırıq ki, belə bir böyük biz müharibə şəraitində yaşayırıq. Müharibə şəraitində olan ölkəyik. Bizim bu boyda böyük bir yaramız, problemimiz var. Biz başqa bir problemləri, İraqın problemini biz özümüzə gətirək, köçürdək. Bunu nə heç adi Azərbaycan vətəndaşı da, heç o qədər siyasi bilgisi olmayan Azərbaycan vətəndaşı da bunu istəməz, nəinki Azərbaycan hakimiyyəti, yaxud da ki, Azərbaycan siyasətçiləri. Bu tamamilə yanlış bir məlumatdır. Bu, quru bir siyasətdir. İran gərək belə siyasətləri bir böyük dövlət adı üzünə götürürsə, gərək belə ucuzluğa getməsin. Bəli. Təşəkkürlər Sayın İlqar bəy. Mən istərdim indicə biraz bundan öncə əlimizdə çatan bir bilgi ilə millətimizi tanış edək. Bizi seyr edən soydaşlarımız. Keçənki verilişdə, yəni 6-cı günün verilişində mən demişdim ki, Günas TV olaraq yəni biz bəyan elədik ki, Müctəhid Şəbistərinin təşəbbüsü ilə, yəni Təbrizin İmam Cüməsinin birbaşa təşəbbüsü ilə Azərbaycanın Təbrizdəki konsulluğunun qarşısında miting keçiriləcək, etiraz aksiyası keçiriləcək ki, Eurovision ilə bağlı. Nədən Azərbaycan xarici ölkələrin orada nümayəndələrini dəvət edir? Burada nə bilim, əxlaq məsələsi var, Fran var, gey parad filanlar var bunların əleyhinə ki, bir növ yəni etirazlarını və nədən Azərbaycan dövləti Azərbaycanda dini məsələləri məhdudlaşdırır, icazə vermir dini təbliğatlar aparılsın və s.
Və nə üçün orada, yəni Azərbaycanda olan Azərbaycan dindar vətəndaşlarını həbs edir, həbsxanalara atır ki, bununla bağlı etiraz olaraq, yəni bunlar bəyan etdilər ki, bu günləri Ordu 5 ayının 19-unda Təbrizdə bu mitingi yəni keçirsinlər. Aldığımız bilgiyə əsasən 5:30-da yəni bu mitingi baş tutub, təxminən 13 otobus içərisi dolu, təbii ki, yəni bunlar bəsicilər, sipahilər və s. gətiriblər. Konsolluğun, yəni Təbrizdəki Azərbaycan konsolluğunun qarşısında bunları töküblər. Əsasən də müxtəlif, yəni fars və rəşt ləhcələrində, rəşt dil ləhcələrində danışırmışlar. Görünür ki, yəni bunlar ayrı millətlər gətiriblər. Özümüzdən olan, Azərbaycandan olanlar olubsa az olub ya da ki, olmayıb. Ki, başlayıblar orada şuarlar verməyə Azərbaycan əleyhinə, Azərbaycan dövlətinin əleyhinə bir millət vəkili də gəlib orada həman mitingdə çıxış eləyib. Və bu millət vəkili, yəni danışa-danışa ki, yəqin ki, Azərbaycanın əleyhinə danışırmış, həman o millətin sırasından bir nəfər qışqırıb uca səslə Azərbaycan var olsun, istəməyən kör olsun. Ki, bunu deyəndən sonra, bu şuarı verəndən sonra bir qrup tökülüb, həman bu soydaşımızın üstünə və onu ölümcül halda döyüb. Çox ağır bir durumda, ağır bir şəraitdə. Təxminən bu 6:45-də bu hadisə olub və bunu həbs ediblər. Sadəcə bizim istəyimiz bundan ibarətdir ki, əgər bu döyülən və həbs olunan bizim soydaşımız haqqında bilgi varsa, mütləq yəni bizə yazın ya telefon vasitəsilə, birazdan telefonlarımız açıq olanda telefon vasitəsilə bilirsiniz deyin, ya da ki, hər hansı yəni internet vasitələrindən istifadə edib, mütləq onun adını haqqında bilgini lütfən verin. Hozi Elmiye qumdan yəni gətirilən ora, yəni mitingə gətirilən şəxslər olub dediyimiz kimi və yəqin ki, orada olan əgər bizim həmvətənlərimizdən varsa, biz çox xahiş edəcəyik ki, telefonların açıq olan vaxtında bizimlə əlaqə saxlasınlar və o vaxtda geniş bizə bilgi versinlər ki, mitingdə daha nələr baş verib. Bu, yəni bir soydaşımızın bizə verdiyi xəbərdir ki, biz sizə çatdırdıq. Yenə də verilişin gedişatında əgər yeni bir məlumat olsa, mütləq biz onu sizə mütləq deyəcəyik. Sayın İlqar bəy, maraqlıdır. Yəni, sizin də fikrinizi bu vaxt öyrənmək istərdik ki, mən bayaqları Eurovision ilə bağlı və İranın etirazı ilə bağlı sual verdik, biraz haqqında danışdınız. Amma görürsünüz, məsələ bəlkə də bizim düşündüyümüzdən daha da mühümdür. Ona görə ki, əgər bunlar Elmiye qumdan özdə ayrı-ayrı millətlərin nümayəndəsini gətirib, saqqallı bəsiciləri ora töküb, 13 yəni otobus adamdır. Hər əsində yəni 50 adam olsa təsəvvür eləyin ki, yəni kifayət qədər adam da yığıb gətirib töküblər. Üstəlik elə 20-yə yaxında şəxsi, yəni maşınlar ki, içi dolu. Bunlar da yəni gəliblər orada iştirak eləyiblər həmin mitingdə Azərbaycan əleyhinə. Yəni nə qədər bu məsələ sizcə, yəni İran-Azərbaycan münasibətlərində təsir qoya bilər? Bunlar həqiqətən də bununla nəyə nail olmaq istəyirlər? Nə etmək istəyirlər? Nə istəkləri nədir bunlar? Bu Eurovision məsələsi, Cavad bəy, mən onu qeyd edeyim ki, başlamağın ərəfəsində, yəni bir hardasa bir aya yaxındır. Bizim hətta dünən mən bir müsahibədə verdim bir xanım jurnalist bir saytların birisinə. Soruşdu ki, bu Eurovision ərəfəsində Almaniya ilə, Qərb ilə, yəni Avropa ölkələri ilə Azərbaycan arasında münasibətlər bir qədər gərginləşibdir. Heç olmasa ən azı mətbuat səviyyəsində və bu İran tərəfdən Azərbaycana olan təhdidlər də elə bil ki, bir qədər azalıbdır. Yəni biz bunu belə izah elədik ki, bəlkə də İran Azərbaycanın qərbə yaxınlaşmasının götürmür, o qısqançlığı elədiyinə görə indiyə kimi bizə təhdidlər göstərirmiş. Və bu zamanda bu təhdidlər ola bilsin ki, azalsın. Amma bu günləri görürsünüzmü? Bax, bu xəbər biz hiss eləyirdik, bu xəbərlər yayılmaqdaydı, bu bəyanat verilmişdi ki, belə bir miting keçirmək istəyirlər Azərbaycan konsulluğunun qarşısında, yəni Təbriz şəhərində. Amma biz inanmırdıq ki, İran dövləti tərəfindən buna imkan verilə və necə imkan verilə?
Yəni bu aydındır ki, indi özünüz də təsdiqlədiniz Sayın İlqar bəy ki, İran dövləti buna icazə verir. Bu icazəli mitinqdir özdə birbaşa İmam Cümənin təşəbbüsü ilə. Amma necə olur ki, bizim də indi sual bundan ibarətdir ki, Azərbaycanda, yəni müstəqil Azərbaycan Respublikasında İranın səfirliyi qarşısında orada gedib etiraz mitinqləri keçirtmək istəyəndə birinci, Azərbaycan dövləti buna icazə vermir. İkinci, polislər tökür, vurur, əzir bu gənciləri, dağıdır, tutur, aparır, həbs eləyir və s. Amma bunlar özləri şərait yaradır, icazə verir ki, Təbrizdə konsulluğun qarşısında mitinqlər keçirsinlər. Buna fikriniz nədir? Siz də vaxtı zamanı... Sözümü orada tamamlamaq istəyərdim ki, Cavad bəy, deməli, bu onun göstəricisidir ki, İran hakimiyyəti heç baxmayaraq ki, Azərbaycan qərblə yaxınlaşdı, yaxınlaşmadı, İranın Azərbaycana təhdidləri kəsilmir. Və hətta deməli, heç də asılı deyil ondan ki, Azərbaycan ya İsraillə, ya qərblə, bu onun sübutudur, münasibətləri yaxşıdır, ya doğmadır, ya nəsə. Bu günləri Azərbaycan özü, mən sizə açıq deyim, bu Eurovision ərəfəsində Avropa ilə müəyyən gərginliklər keçirir Azərbaycan hakimiyyəti səviyyəsində, Azərbaycan mətbuat səviyyəsində. Bu da yoluna qoyulası gərginliklərdir. Əsas da bu demokratiya ilə əlaqədar olan, demokratik prinsiplərlə əlaqədardır. Amma görürsünüz, İran bu tərəfdən Eurovision ərəfəsində öz təhdidlərini dayandırmır və əvvəlkindən daha real, daha praktik addımlar atdı bu istiqamətdə. Bunlar hökumət qüvvələridir. Bunlar heç vaxtı İranın hakimiyyətinə müxalifət olan qüvvələr gəlib Təbriz şəhərində Azərbaycan konsulluğu qarşısında belə mitingi keçirməz. Bunu hakimiyyət bunu eləyir. Mən sizə yerinə düşmüşkən bir 2 dəqiqə, 3 dəqiqə də vaxtınızı alım. Buyurun mən. Bir məlumatı verim, bu da yerinə düşür burada. Mən deməli, hardasa bu noyabrın ayındaydı, mən getmişdim Tehrana. Tehranda bəzi orada ictimai-siyasi prosesləri tədqiq eləyirdim. Bir də ki, mərhum Rafiq Tağının qətli ilə əlaqədar Qum şəhərinə gedəsiydim. Orada da araşdırmalar aparırdım ki, İran tərəfdən olan bu İran versiyasını, Rafiq Tağının ölümünü. Mən orada bir təsadüfən getdim bir Britaniya səfirliyinin qarşısında, həmin axşam idi, böyük bir mitingə. Bax, bu təhdidli mitingə rast gəldim. Bax, bu cür. Burada mən o mitingin biraz sonuna yaxın getdim, çatdım ora. Artıq mən geyib çatanda o içəri girmişdilər, darvazadan içəri keçmişdilər. İran, Britaniya səfirliyinin, yəni İngiltərə səfirliyinin bütün kağızlarını, bütün o ləvəzimatlarını hamısını tökmüşdilər çölə, baskın eləmişdilər. Və mən bu son anda onu müşahidə elədim. O müşahidəni də mən böyük bir məqalə ilə yazdım qazetli bizim Azərbaycanda Bizim Yol qazeti də, sonra başqa saytlar da, Qafqaz Info saytı müxtəlif dərc elədilər. Və eyni zamanda ingilis dilinə tərcümə eləyib dünyaya da yaydıq biz bunu. Mənim o məqaləm ki, orada görsənirdi ki, tamamilə aydın olurdu ki, o mitingçiləri bir ülama var idi. Mən orada o ülama idarə eləyirdi. Sonra da arada bir həmin o ülama, o mühafizə qrupunun, o hüquq mühafizə orqanlarının rəhbərləri var idi ki, hansı ki İran agenturasının rəhbərləri, orada polisin rəhbərləri. Gəlirdi, danışığa girirdilər, yəni tamamilə bir səhnə, bir məshəkə qurmuşdular orada. Hiss olunurdu ki, bu mühafizəçilər də dövlətdir, bu mitingi eləyənlər də dövlətdir. Sonra da o yoldan keçənləri bir ikisini tutub döydülər. Tamamilə aidiyyəti olmayan bir motosiklet sürən iki nəfəri mənim gözümün qabağında döydülər ki, o Agrajdeniya var idi, oradan keçmək istəyirdi. O birisilərə heç əl də dəyəm, o baskınçıların hamısı da salamat çıxdı, getdi. O iki nəfəri də xəstəxanaya sayırlar döyüb. Adını da qoydular ki, güya baskınçı tutublar bu iki nəfəri. Yəni, söhbət nədən gedir? Bu ifşa olundu bunların o Britaniya səfirliyi qarşısında elədikləri o qurama mitingləri. Bax, həmin qurama mitingdir. Mən inanıram ki, bugün də Azərbaycan konsulluğunun qarşısında qurulan həmin miting, həmin bu dövlət tərəfindən, o dövlətin, o siz deyirsiniz, o müxtəlif, o bəsikdir, bunların müxtəlif təşkilatları var.
o təşkilatlar tərəfindən qurulur və hüquq mühafizə orqanları da buna imkan yaradırlar. Hüquq mühafizə orqanları istəməsəydi, İranda heç o konsulluğa yaxın getməzdi o miting. Özdə 13 avtobusun qarşısını ala da bilərdilər. Yəni, doğrudan da Azərbaycanda İran səfirliyi qarşısında bizdə 5-6 nəfər, bir 10-20 nəfər adam yığışanda tez tələsik polis gəlir, onları imkan vermir öz fikirlərini, azad fikirlərini soydaşlarına görə, İrandakı soydaşlarına olan təzyiqlərə görə fikirlərini burada bildirməyə imkan o qədər də vermirlər. Amma bu günləri Eurovision-də, nə bilim, orada hansı tədbirlər keçiriləcək, nə olacaq? Bunlar hamısı yəni ağla sığmayan absurd məsələlərdir, qonşu dövlətə yaraşmayan məsələlərdir. Biz bunu qətiyyətlə rədd edirik, biz bunu qınayırıq. Azərbaycan cəmiyyəti olaraq, mən sizə deyim, mən bir tədqiqatçı olaraq, İran tərəfindən Azərbaycan konsulluğu qarşısında törədilmiş bu miting və xüsusilə də Azərbaycanda belə bir böyük beynəlxalq mədəni bir tədbir keçirilir, Eurovision. Əslində, İran bizə özləri deyirlər, qardaş dövlət isə, yaxın qonşu dövlət isə, əksinə bizim bu məsələlərdə bizə bugünkü gündə çətin vaxtı bu saat. Bu tədbirin gərgin dövrüdür. Daha da bizə bir qədər dəstək verməlidirlər, daha da bizə bir qədər ürək dirək verməlidirlər. Heç olmasa bir uzaqdan da olsa, bir şifahi də olsa, amma daha da bizim əksimizə artıq ermənilərdən qabaq İran başladı bu işi. Hələ ermənilər, biz ermənidən gözləyirik bu tədbirləri. Yerevanda gözləyirik, məsələn, Bakıda təxribat gözləyirik ermənilərdən, Fransada bunu gözləyirik ermənilərdən. Amma İranın özündə İran hakimiyyəti özü bu təxribatı törətdi və Azərbaycanın Eurovision tədbirinə mane olmaq, ona qarşı çıxmaq istiqamətində ilk önəmli yeri artıq İran tutur. Sağ olsunlar. Çox təşəkkürlər. Sağ olun, Sayın İlqar bəy, əzizən vətənlər. Qısa ara alırıq. Aradan sonra verilişimiz davam edəcək. Buyurun.